Kaos ne 100.5 FM kazandırdı. Bak paltarları paltaryan maşın yuyacak. Evleri de tostoranla temizleyeceksin. Daha sen ne iş kalır ben bilmiyorum de. Mene de o iş kalır ki mene de notebookta kaynanamı gözle girmeye için tatlı yeme reseptler aktarım. Hafta 2-5 gün. Saat 8'den 11'e kimi. Siz de multivitamini dinleyin ki bu hediyeleri siz de kazanırsınız. Sınalım gelmemin. Gündem, müzakirə, maraqlı söhbətlər, canlı ifalar hansı verilişdədir? Əlbəttə ki, canlı-canlı yayımlanan hər şey daxildə. Hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun. Mənzurə Musayeva və Arzu Qarabağlı həm duet oxuyacaqlar, həm də sevə-sevə dinlədiyiniz mahnıları ifa eləyəcəklər. Elvin Abdullayev studiyadan isti-isti götürdüyü mahnısını ilk dəfə hər şey daxilin canlı efirində səsləndirəcək. Baba Dərələyəzli də qonağımızdır. Hər şey daxil. Bir azdan. Xəzərdə. Çalarda varılma, vıralma, heyman arılma. Gələn qaşqara gözlü, boş baxışlı yarılma. Gələn qaşqara gözlü, boş baxışlı yarılma. Belə gəl qara göz. Sabahınız xeyir olsun. Necəsiz? Dünən yaxşı yata bildiniz? Hə, dincəldik, şükür Allah. Hər şey yaxşıdır. Çox şükür Allah. Dincəldiniz. Nə edirdiniz ki, serialda? Yəni orada sizə cəmi 10 saniyə, 15 dəqiqə, 10 dəqiqə göstərəcəklər. Buna görə bütün gün oradaydınız? Demişdilər, getmişdik. Amma biz bilmirdik ki, yəni o qədər saat çəkər. Düz harda çox çəkdi. Hardasa biz saat orada 6-dan oradaydıq. Tezdən saat 6-nın yarısına qədər orada olduq. Axşam 6-dan tezdən yazıq aktyorlar da oradan da necə əziyyət çəkdilər, dublundan çəkilişlər, nə bilim, Allah hər kəsin əziyyətini yerdə qoymasın, hərdən birdən insan hər şeydən bezir, valla, nə bilim, Allah Teala sizə xoş günlər nəsib edəsin, hər səhərlə durasız evinizdən, Xəzər televiziyasından sevdiyiniz simalarla bir yerdə, çünki o günləri bir xanım mənə bir irad bildirdi, mən başa düşmədim, mən əslində dedi ki, deyir ki, Tolikin qalmaqallarına uşaqların baxır televizorun qabağında. Mən də yazdım ki, bax, qalmaqal deyəndə burada heç kim bir-birini döymür. Dedim, baxmasın. Deyir, siz zorla bizim evimizə girmişsiniz. Elə bil ki, biz o jəkdə işçilər olur, gər qapını döyür ki, işıq pulunu. Biz zorla heç kimin evinə girmirik. Sizin seçimimiz bizim kanaldırsa və sevdiyiniz simalar gəlirsə, istərsiniz, siz baxırsınızsa, burada da bizdə müzakirəli verilişdi. Mən yalandan səhər-səhər sizləri kiminsə pahalı ziynət əşyaları ilə, kiminsə qohumlarının nənəsinin qəbrini göstərməklə, düzdür, göstərmişik bizdə, amma mütəmadi yox. Nəmi, 3 dəfə arvad aldım, 3 dənə uşağım oldu, nəmi, bunları nənəmə nəsə demək istəyirdim, deyə bilmədim, nənəm öldü, onun anəmin ya da ki, Elgizin verişində deyəcəyəm, biz belə, mən edə biləm şəxsən bunları. Çünki niyə bunlar mənə maraqlı deyil, çünki bunlar şəxsi həyatdır, bunları da o qədər müğənnilər deyiblər ki, bilirsiniz, müğənnilər, Hər dəfə gələndə bir yeniliklə gəlməyəndə insanlar bezir, deyirək gördüyümdə çevirir. Ona görə də mən prodüster kimi müğənniləri başqa yöndən tanıdıqlarıma görə. O adların çəkdiyim iki aparıcılar, onlar illərin aparıcılarıdır. Onlar belə bir yolla gedirlər. Mən amma
belə-belə gedirəm və sayənizdə də şükür Allaha baxırsınız, Allah sizi var eləsin. Bugün deyilə canlı efirimizdir. Deyim ki, yay boyu verişlərimiz ara sıra bəzi bizim ölkələrdə çəkilişimiz olacaq. Bilirsiniz ki, biz Antalya'da çəkilişlər eləmişik. Amerika Birləşmiş Ştatlarının bəzi ştatlarında olacaq. New York, Washington, hətta Niagara şəlaləsinə gedəcəyik. İnşallah elə insanlar var ki, xaricdə gedə bilmirlər. Amma səhər-səhər evinizdə oturub, bax, görmədiyiniz yerləri sizə göstərəcəyik biz və orada yaşayan həm yerlərimizlə bir yerdə olacaq. Biz bütün yay boyu canlı efirlərlə bir yerdə olacaq. Yəni, təkrar verilişlərimizin heç biri olmayacaq. Yalnız yeni verilişlər və canlı yeni qonaqlar olacaq. Gəlin elə vaxtı uzatmadan mən qonaqlarımızı dəvət edeyim. Bilirsiniz ki, bu yaxınlarda Arzu Qarabağlı gedmişdi Məşəd ziyarətinə. Allah təala bütün ürəyində niyyəti olan insanlara qismət eləsin, həcc ziyarəti qismət eləsin hər bir istəyənə. Və Arzu orada mənə hədiyə aldı, göndərdi, hətta səhifəmdə paylaşdım və mən düşünürəm ki, insanın gərək qəlbən yaddaşda qalasın, yəni nəyinsə xatirinə yox və o da ailəsi ilə bir yerdə getdi. Mən əminəm ki, həm xalqımıza dualar elədi, həm özü üçün, həm ailəsi üçün. İnşallah da ki, o da bu günləri iki ekskluziv ifası ilə gəlib, bugün səhər-səhər yeni ifalar Arzu Qarabağlının sevənlərə eşitləcəklər. Buyursun, hələ ki, ifasız sevilən müğənnidir və son zamanlarda çox gündəmdə olur. Arzu Qarabağlı, xoş gəlib, səfa gətirib. Baldı, baldı, baldı yar, eşqim mənə baldı yar, gözlərinə heyranım, sevgim mənə baldı yar. Xoş gəlmiş. Çox sağ olun, sabahınız xeyir olsun. Əyləşin, bugün elə iki xanımdır, elə mərkəzdə əyləşin ikisi bizdə. İki xanım, iki bəy. Bugünləri qonaqlarımızın hamısı müğənnilərdir və hərəsinin özünün sevən auditoriyası var. Bilirsiniz, müğənni var ki, hər gün efirə çıxa bilər və hər gün nəsə deyə bilər. Amma bezdirər, çünki biz evdə də, mətbəxtə əgər indi Arzu həm anadır, həm də ki, bir ailənin bir xanımıdır. O yoldaşına hər gün pomidor yumurta pişirib versə, kişi boşayar onu, deyər, bu nədir? Mən gündə nə qədər eyni şey yiyim. Amma bunu həftədə bir iki dəfə yemiyorlar da səhər. İnan ki, ona hər gün versəm yiyir. Yəni, adam bezər amma da, yəni sözünüz də bezərsə, eyni şeyi eləmək nə qədər olar. Ona görə də televiziya, bunu efirdən qabaq eləyəkdir, indi bunu belə taxtanın sağa çəkirsiniz. Bilirəm, Xuraman xanım dürən qoyub, dürən mən saat 5-də buradaydım. Bu ağacları niyə bura qoyduq ki, biraz yay abu havası versin də, insanların da gözü biraz yeniliyə öyrəşsin. Ona görə də mən düşünürəm ki, müğənni efirə hər gün çıxa bilər, amma çıxdıqda nə danışsın? Eyni şeyi gündə görməyə insan bezər, düzdür? Və indiki qonaqlarımız da, elə siz özünüzdə, biz mütəmadi olaraq çağırırıq. Çünki mütəmadi deyəndə, axırıncı bir ay bundan qabaq olmuşdur verişimdə. Onlar bir ay bundan öncə idi. Bir ay bundan öncə olmuşdur. Amma insanlar, məsəl üçün, 5-də 1 zaurda da görürlər. Başqa kanalda, deyilir, bizdədir. Deyirəm, ay bundan, bizdə bir ay bundan qabaq olub. Növbəti qonağımız bizim verişimizdə olmuşdu, baba Dərələyəzlidir və onun da bir açıqlamaları var idi. 5-də 1 zaurun verişində baxdım ona, orada da zaurla bir damcı onun biraz, belə necə deyim, magnetləri gəldi biri, nəsə dedi orada. İnşallah biz də bugün o haqda soruşacaq. Buyursun baba, xoş gəlib, səfa gətirib. Canımsan, qanımsan, ay Dərələyəz, ana vətənimsən, ay Dərələyəz. Mənzurə gəlməyib də hələ, yox. Xoş gəlmişsiniz, baba. Çox sağ olun. Necəsiniz? Sağ olun, şükür, siz necəsiniz? Sizi, sağ ol, 5-5-də baxıram. Deməli, baba verişin ortasında salamlar başlayır. Mən buradan Rusiyada yaşayan dostlarımıza ad günü var. Həmən günü kimin ad günü idi? Siz zarın verişində olunca, sizin qohum, ya sizin evlatlarımız, yox. Yox. Kiminsə ad günü idi, təbrik eləmişdiniz onu. Zahar da deyir ki, sən təbrik edirsən, gedirsən ora, sənə yaxşı baxılır. Dostlarımı salamlamışam. Doğum günü idi. Təzə doğulan uşaq idi. Mənim dostumun evladı olmuşdu. Getdiniz qonaqlıq oldu? Yox, uzaqdadır axı. Uzaqdadır. İrkutskidə. Siz indi açan qayıdırsınız təzədən o tərəfə? Mən ora inşallah qismət olsa heç zaman. Bəli? Qismət olsa heç zaman.
Aa, uca Azərbaycanı təmənləyən gəldi. Bəli, buradayam Azərbaycan. Vay, deməli, mən dürənləri ekiz başlarına buradan çıxdıq, getdik səhər yeməyi yeməyə. Bizim Azərbaycanımızın idman sayəsində fəxri olan Zabit Səmədovu gördük orada. Mən şəxsən yaxınlaşdım və efirmə dəvət elədim. Çünki mən özümə borc bilirəm, harada bir Azərbaycanın sevilən simaları varsa, onları özüm gedim şəxsən dəvət edeyim. Və mən elə bildim ki, Zabit Azərbaycanda yaşamır. Amma dedi ki, mən təməlliyən köçmüşəm dayı. Bura, siz də təməlliyən buradasınız. Bəli. Ümumiyyətlə, vətəndə yaşasan yaxşı olur, amma nəyə ki, qismətdir, gedib gəlirik hərdən. Toylar olsa gedib gəlirik, deyə arzu da gedib. Bəli, toyumuza gedib gəlirik. Pul qazanmaq həmişə var, yığında, qocalandı. Siz istəyirsiniz, o bəzi qoca müğənnilər kimi çıxıb cəmatın baş beynini aparaq. Siz yığın, xımır-xımır yiyin də evdə. Burada yaşamaq lazımdır, amma xalqımızdan, elimizdən toyuna geyib gəlmək mütləqdir. O mütləqdir. Əgər bugün sizin səsinizi bəyənirlərsə, sizin, Arzu xanımı və digər müğənnilərin sizi hətta Novosibirskiyə, Kamçatkaya dəvət edirlərsə, mütləq yetməz. Birincisi puluna minnət. İkincisi ki, səsimizə hörmətdir ki, buradan ora avazınız gəlir. Tarix bəy, mən üzr istəyirəm Tarix bəy. Mən Kamçatka çox uzaq olan bir yerdir. Mən orada 27 dəfə olmuşam. Mənim bibim orada yaşayır, Tərənə bibim. Gözəl şəhər. Amma hansı yerindir, amma biləyəm ki, Kamçatkadadır. Bəli, Kamçatka. Gəlin biz növbəti qonağımızı dəvət edək. Mən Elvinlə yeni ulduz vaxtından tanışam. Elvin, bəzən baxıram sosial şəbəkələrdə, yazırlar ki, Elvin bu sözü deyir ki, gündəm xatirini yox. Əslində, hər bir müğənninin yanında yaxşı bir mətbuat işçisi və dostu olmalıdır ki, onu lazımı olan mövzuda dindirsin. Bəzi müğənninlər var, lazım olmayan yerdə, o deyirlər, harada aş, orada baş. Onlar lazımsız yerə burnu soxurlar. Sənətkar statusu daşıyır, özündən 50 il yaşda da sənətdə də balaca haqqında söz deyir. Bu həm jurnalistin qeyri peşəkarlığıdır ki, o sənətkara bu sualı verir, yəni mövzu verir ki, bugün flankəsin ətəyi yarım metr qısaydı. Yəni bu da demir ki, ay balam, sən mənim sənətimdən danış, sənətdən sual verir, soxur özünü ora. Ya da ki, cavandı, özündən 50 yaş böyük haqqında danışır, ona sual verirlər ki, bugün sizcə flankəsdir. Ona görə də bugün biraz tarazlıq yoxdur, amma yaxşı jurnalistlərimiz var, hər sahədə yaxşısı da var, pisi də var. Amma seçim həm müğənnilərin, ged öpüş görüş günəm, buradan salamlaşdıq. Yox, icazə verirəm, ged. Onu da görürmürsən. Sən bil, bu verişdə çox hər şey rahatdır. Yəni, hər şey səmimi dürək, istəyir, çıx bayraq, ged ginən. Valla, deyəmma burada, ged evə bazarlıq ilə qayıt. Burada yıxdan 2 saat. Burada nə var ki? Telefon götür oradan hərdən birdən, danırsan, zəng gələndə. Heç problem yoxdur. Gözümü çıxardır, amma bugün özdə mənə çəkin işləsəm. Neçə gündür sizə işlə demirəm. Burada darıxmışam, adrenalin bayaq gördüm. Gəlin ilə... Dediyim kimi, o çalışır hər zaman sənət haqqında danışsın. Çünki bu insan da sənəti var və bu sənətlə öz ailəsini dolandırır. Çünki müğənnilərin bəzilərinin öz səslərindən başqa heç bir biznesi yoxdur. Necə ki, musiqiçilərin alətlərindən başqa nəyəsə yoxdur. Düzdür, bəlkə hansısa musiqiçinin bir dükkanı sadı var. Zahid müəllimin musiqi dükkanı var. Amma bir dənə bir şey istəmişəm, 2 aydır gətirib çatdırmır. Bu mənim günahımdır, bilmirəm, günahım döyür. Ona görə də Elvin də hərdən iradlar bildirir və bugün də ekskluziv mahnısı olacaq. Amma hələ ki, ekskluziv ilə gəlmir, sevilən ifaların birinə gəlir. Elvin Abdullayev xoş gəlir, safa gətirir. Buyursun. Özünü dünya gözəli sanır o, amma başında yoxdur tacı. Anılar ikiyə bölünüb artıq, yarısı şirindir, yarısı acı. Sadəcə salamlaş, yola ver getsin Üzünə yürüb arxada danışanlar Səni görən və üstünə yapışarlar Səmimi olma ki, sonra alışarlar Sadəcə salamlaş, yola ver getsin
ihtiyacım. Beni sevin deyip eşelde açmadım. Her gün yalan sözler eşitsem bilemem. Egrep değilim insanları sancım. Sadece salonlaş, yola bir geçsin. Üzüne yürüp arkada danışanlar, seni gören de üstüne yapışarlar. Samimi olma ki sonra alışarlar. Sadece salonlaş, yola bir geçsin. Əcəb sözləri var, sadəcə salamlaş, yol ver, geçsin. Amma elə insanlar var ki, onlar insanın qəlbində elə anlar bıraxır ki, onlarla yalnız salamlaşmaqla olmur. 100%. Xoş gəlmişsən. Təşəkkür edirəm, Torin, minnətdaram. Dünən yox, sıra gün gördüm, yeni mahnı oxumusan. Hələ bizdə ilk dəfə oxuyacaqsın birizdən. Ekskluziv olaraq, inşallah hər şey daxildə. Özün yazırsan, hərdən birdən mahnıların sözlərini, musiqisini, yoxsa? Sözləri də yazıram, amma çox mahnılarımın musiqisini özüm yazıram. Bax, Elvin, musiqi yazarkən özün hansısa bir həmkarınla bölüşürsən mi ki, mən bugün bunu yazdım, istəyirəm özüm ifa edeyim. Yəni, yoxsa öz hissləri və qapanıb özün qərar verirsən ki, bunu mən oxuyum, yoxsa kiməsə verim, oxusun. Ümumiyyətcə, məsləhətləşməyi çox sevirəm. Ola bilər bir mahnı mənim xoşuma gəlsin, digərini xoşuna gəlməsin. Yəni, musiqi baxımından bir neçə sənətdə dostlarım var ki, onlarla məsləhətləşirəm və hər deyəndə də mahnı yazmıram. Deyim ki, mən hər gün mahnı yazıram. Bəlkə də 2 aydan, 3 aydan bir belə bir mahnı bəstələyirəm də, belə deyək. Bugün mahnı bəstələmək gənclərimizdə bir fitri istedadıdır. Çünki dünən Nurlan təhməsli verişimizdə qonaq idi. O dedi ki, bax, mən fitri istedadam ki, mahnı da bəstələyirəm. Amma məni ilə gəlir ki, mahnı bəstələmək üçün, baxın, nəyin məktəbi yoxdur? Bəstəkarlıq məktəbi var. Var, yüzdür. Var. Musiqi məktəbi var. Səs məktəbi yoxdur, düzdür. Səs gəri olsun ki, səndən gedib xanəndəliyi oxuyasan. Səsə Allah verir insana. Yəni, bu bir dənə Allah vergisidir. Həkim olarsan, profesor da ola bilərsən, alimdir, akademikdir. Yəni, öyrənə bilərəm, mən bugün istəsəm, bir ay gedərəm, sas çalaram. Yəni, bir ay, iki ay düzdür, onun kimi ifa eləyə bilmərəm. Amma yavaş-yavaş da olsa, nəsə eləyə bilərəm də, piyanina da çıxı. Yəni, bunu öyrənmək olar. Yəni, aparıcılıq necə edir? Mən aparıcılığı uzarmamışam ki. Amma bəstəkarlıq biraz fəlsəfə bir elmdir. Yox, o elmdir. Amma onu da öyrənmək olur da, düzdürmü? Yoxsa yox. Bugün içi mən qarışıq, hamımız bəzi ifaçılar mahnı yazırsa, o demək deyil ki, biz bəstəkarıq, qətiyyən. Əgər mən özüm-özümə bəstəkar demiş olsam,
Eldar Mansurov kimi, nə bilim Nailə Mirməmmədli kimi, bir çox ali savadlı və peşəkar bəstəkə Agüs Həməzadə kimi peşəkar professional bəstəkarların haqqına girmiş olaram və ömrü billah heç vaxt mən özümü bəstəkar deyə bilmərəm, qətiyyən. Sən necə düşünürsən? Bugün bəstələyən mahnılar var ki, bəzi cavan bəstəkarlar var ki, onlar mahnılar bəstələyirlər, bugün hit yazırlar, bugün bütün müğənnilərdə tələbat olurlar. Ruslan Səfərovunu salamlayıram bugün. Bugün ən aktual oldu. Niyə? Əslində bu yanlış bir fikirdir. Hamı bir yerə qaçır. Elə bilirlər ki, necə ki vaxtı ki Nailə Mirməmmədlinin yanına gəlib dedilər ki, mənə Brilliant Dadaşova mahnısından bir, Yedir Röya mahnısından bir. Bu düz döyür. Sənin Allah öz səsini, öz tembrunu verib, sən onun kimi oxusun. Necə ki o türk mahnıları bizlər oxuyurları bir də görsün. Gəlib burada kanasını oxuyur. Kanasın, kanasın, bırakın yaram kanasın. Görürüm ki, o qədər Sibelcana qulaq asıb ki, eyni onun boğazlarının adı özünləşdirir də bu mahnını oxu. Arzuq hanım, düz demirəm, mahnını geri özünləşdirəsən. Bəli, tamamilə doğrudur. Yəni, ürəyini qoyasan. Yəni, bu yaxında mən bir mahnı almışam. Deyirəm ki, sən o mahnını mənə göndər. Qoy o mahnıya mən qulaq asım, mənimsiyim. Yəni, özümküləşdirim. Mən onu sənə, bəstəkara deyirəm ki, mən onu sənə qulaq asıb oxumayım da. Mən onu özümküləşdirim, öz nəfəslərimi verim. Heç olmasa bir 10 gün, 15 gün məşq eləyim ki, artıq o mahnını mənimsiyim ki, gedim artıq mən onu zəfsiyim. Baba, siz düşünürsünüz ki, mahnı bəstəkardan alanda o istədiyi kimi oxumalısınız, yoxsa nə olsun ki, o yaradıb bunu? Yox, yox. Çünki Elvin baba bəstəkardır, mahnı yaradıb və bu mahnını o istəyir ki, o yaratdığı kimi. Amma siz də ora nəsə bir duzundan, istiyosundan qatmalısınız. Tarix bəy, bu mənim fikrim. Mən elə biləm ki, yaxşı bəstəkara da Allah vericisidir. Onun özü də bir vericidir. Təbii ki, bu günləri Vüqar Mirzəyev var ki, hansı ki Eyyub Yaqubov, Elton sən yoxsan, Eyyub Brilliant Dadaşova və bir çox insanlara mahnılar verib, heç bu sahəyə aidiyyatı yoxdur. Mən elə bir evdar xanımlar tanıyıram ki, mətbəxtə işləyə-işləyə, çalışa-çalışa bir neçə mahnıların, doğrudan da tanımış mahnıların bəstəkarıdır. Nə olsun, bu insan heç bir ali savadı yoxdur, konservatoriya bitirməyib, amma bu onun içindən gələn bir, nə bilim, hissdir. Bu Allah vergisidir, bu da bir Allah vergisidir. Siz aldığınız mahnıları özünüz improvizə edirsiniz, yoxsa bəstəkar necə deyir, kantineyə də oxuyursunuz? Yox, ancaq özüm. Təbiidir ki, bəstəkar yazır musiqini, sən təhvil verirsən, özün kimi oxumalısan onu. Amma bəstəkarlar var ki, indi Elvin də bilir bunu, gedirlər studiyada otururlar, deyir, burada bunu eləməlisə, mən bunu istəyirəm. Bu da deyə bilmək ki, içimdən bu gəlmirsə. O, biri var, biraz yekəxanla danışmaq kimi çıxmasın, biri var imkanlı ifaçı, yəni səs imkanları, biri də var kasıb ifaçı. Bu insanın ümumiyyətcə istedadı, ümumiyyətcə improvizaları çox zəifdir ki, o studiyaya gələndə öz istədiyini qata bilmir mahnıya. Ona görə ona kasıb müğənni. Gəlin növbəti sevilən müğənni xanımımızı dəvət edir, bayaqdan gözləyir, qalmasın orada. Doğrudan da Mənzurə bu günləri öz ifaları ilə sevilir və xalqın da sevgisini qazanmaq biliriz ki, heç bir pulla, var dövlətlə olmur. Yalnız ya ifanla, ya həyatda attığın addımlarla, ya düz danışmaq onunla. O günləri mənim WhatsApp-ımda belə bir status var. Mən düşünürəm ki, bizim imamlarımız, peyğəmbərlərimiz həmişə yaxşı sözlər deyib. Deyir ki, əgər sənin düşmanın yoxdursa, deməli sən heç vaxt haqqı deməmişsən. Bunu İmam Əli deyib, deyirlər. Düzdür, mən Quranda bunu eşitməmişəm, o yazını gördüm, paylaşdım. Deməli, biz haqqı demişik ki, bizim düşmanımız var. Əgər düşman kimsə etsə ki, mənim düşmanım yoxdur, deməli, o heç vaxt haqqı danışmayıb. Və hər zaman yaltaqlıq edib, hamıya yaxşı olmaq istəyib. Ona görə də hamı ilə münasibət yaxşıdır. Amma haqqı demək lazımdır, çünki haqq tək də olsun, min dənə insanın yanında o haqq səni, necə deyim, qoruyacaq və üzülməz. Buyurun, elə həm şeylə o da maraqlı, səmimi xanımdır, sevilən sənətçidir. Dəvət edir, buyursun ifasını Mənzurə xanım Mustafayeva. Xoş gəlib Mənzurə, səfa gətirib. Buyursun.
Teşekkürler bu güzel ifa için. Necəsiz? Elə bildim ki, ayakkabının altında ayakkabının kıymeti var. O kadar boylandım, gördüm yok, kıymet deyil. Adıdır onun. Bəli, markadır yani. Sen daha iyi emblemli müğannim. Salam, sizleri salamlayıram. Bütün ansambili salamlayıram. Ayalı, ben burada bütün anaları salamlayıram. Bilirəm ki, bu mahnı yaşlı nəslin çok hoşuna gelir. Ve bize en çok da bakan elə bizim yaşlı bəli. Analarımızdır. Allah bütün hayatta olan analara bir şeylere can sağlığı versin. Finansal rayondan gelirim. Gücünə çatdım. Dedim Allah gecikəcəm. Niye özü çez gelmiştin biraz? Ben görmedim biraz gece ilan edim sana. Yok. Ben de toydaydım. Gecinden geldim. Yol yorur da adamı yani. Özün sürmürsən ki, şahik sürür de maşına. Bəli, bəli. Mən sürebilmirim uzağı yok. Şunuzu benzin özü vurur, yoksa benzin de sen vurursan maşına. Yok, her şey mənim. Şahikden çatın. Şahik, ben hiç şahikdim. Şahik kim oğlu var hiç. Şahik maşını nətər sürürsə saat. Burada da şahik. Radara düşmürsünüz. Radara düşmürsünüz. Bəzi sirrləri var. Nə sirrləri var? Niyə inirsiniz? Demərəm axı onu. Niyə dinəzərə bax, niyə inirsiniz ki, bəzi sirrləri var, onu demirəm. Niyə inirsiniz? Nömrəni çıxardırsan, üstünə şey yapışdırırsan. Yox. Hə, devləti alladırsan. Bəzi. Gündüz nömrəsiniz. Mən çox xayma, maşının nömrəsi neçədir? Mən 222. Seriyası nədir? Seriyasını deyin də. Demərəm axı, niyə deyim? Mən indi reklam, mən deyim də, Azad, bir dənə baxın yuxarı. Həyətdə kimsə baxsın maşınına. Mən indi Vaqif müəllim Əsədov canlı efirə birazdan bağlayaram. Görüm ki, Mənzurə 399 deyir nömrəsi. Yox, dəqiq birində deyirlər çox şeydir. Sən deyirlər, nəyimi deyirlər deyir. Nəyimi deyirlər, əmi, nəyimi. Özüm özümü yer işə saldım. Yox, ey, bax, ilk sən döyürsən. Zarifat deyirlər mənim. Mod olmuşdu, indi şəhbə. Şayıq avtopilota qoyur, yani bak. Hə, həştatdan yuxarı olmur, ən yaxşı odur. Yol 110'du, getdi 110'du. Əla, bax, o yaxşıdır ki, maşınlarda 110'du, 110'dan biraz qalxır, yuxarı gedir. Əslində o yaxşıdır. Düzdə adam ürəyi sıxılır, amma ən yaxşı odur. Fikirli olarsan, keçirsən radarları, bir də görürsən, bir də rayona gedmiyor adama. O bir də gəlib radarlar. İnansam, bir gündə bəlkə 300 manat mən radar ödəmişəm. Ödüyün də, vergi ödəyirsiniz. Hər şey. Arzu xan, vergi ödəyirsiniz. Ödəyirəm. Yoldaşınıza baxdınız, ödəmirsiniz. Ödəyirsiniz. Yox, elə şey olar, hamımız. Böyünümüz var. Hamımızın böyünümüz var. Sosial SSK-mız var. Sosial yani pensiyonlu fond. Var, bilirsiniz necə? 10 manat, sosial bildiyimi görə 10 manat edir ayda ya da 20 manat. 20, amma bu 20, bizim üçün nəyə yaxşıdır ki? Yəni müğənnilər heç yerində işləmirlər də belə baxanda. 21 manat. Sabah pensiya ala bilsinlər. Sabah kocala gözlə proqramı. Abala. Ümumiyyətcə bu 96 manatdır, ver də. Ayda 10 dərt oyun var bu verişdə. Sən bizə də pul verməlisən, reklam olunursa burada. Mən amma iki yerdən pensiyanı ödürəm. Həm işlədiyim yerdən, həm də belə. Hə, onlar da məndə deyil, hətta mən işlədiyim yerdən də ödürəm. Məsələn, bu vergi məsələsi var. Bu vergi məsələsinə bir baxılır. Məsələn, bizlər, biz sənətçilər çox şişirdik. Əslində, dərinliyə getsə, yüzünü 100 yerdə xərcləyirik. Yəni, elə bir böyük bir... Ay, qardaş, 100 qazancını da heç onun vermirlər. Ayda 10 dərt oyun gedirlər, onun birinin bir faizini heç vermirlər. Əslində, bizdə qanunlar... Baxın, biz deyirik, indi bak, kəmər bağlamırlar. Biz, İraq olsun, bu yaxınlarda gördünüz də bizim idmançımız Fərhad Poladov, rəhmətə getdi, Allah rəhmət eləsin. Cavan oğlan idi, sürət aşdı, Niva maşında da ki, bilirsiniz də, köyünə sovet maşında heç nə yoxdur. Amma bəlkə də kəmər bağlı olsaydı, bəlkə də nəsə qabırğası, yəni biz bugün kimsə öləndən sonra deyirik ki, bizdə kəməri bugün 500 manat qoysalar, hamı taxıcı, 40 manatdır deyə heç kim taxmır, deyirək, 40 manatdır da polis saxlayır, verərəm. Yox, amma bu qozbelliyə də qarşıdır, bu yaxşıdır. Prosto biz taxmırıq ki, qıraqdan baxan bizə gülər. Öləndə amma heç qıraqdan baxan bizə gülməyir. Kəmər taxmaq özü bir mədənliyidir. Bəli, bəli, özü mədənliyidir. Yenə gətdim söhbəti Rusiya qürbətə. Mən qürbətdə bir çox şeylərlə rastlaşdım. O kəmər məsələsi. Nəyinlə? Sən alın, Rusiyada görürsən polisi, əlinlə pul uzadırsa düşməsin. Bizdə polisi yoyur. Yox, yox, başqa söz deyirəm. Çox korrupsiya var. Yox, tamam, başqa söz deyirəm. Bu kəmər məsələsinə. Bizdə bir yekəxanalıqdır kəmər bağlamamaq. Amma Rusiyada, başqa Avropa dövlətlərdə kəməri mütləq ki bağlayırlar. Siz Rusiyaya niyə gedirsiniz? Siz buradan 50 manat verin, uçun bizim gözəl diyarımız Naxçıvana. Görün orada bir nəfər, istər taksi sürücüsü, İstər bütün insanlar birin Naxçıvanda kəmərsiz gəzə bilərmi? Qayda qanundur. Bu qayda qanundur. Burada da bizim polislər bu qayda qanunu qoyublar. İstəyirsən, taxmırsan, cərməyə ver, amma yaxşı şey. Mən bir söz deyim, valla, qürbətdə yaşayan bir çox bizim həmvətənlərimiz var ki, qürbətə gedəndə, başqa bir xarici ölkəyə gedəndə onların qayda qanunlarına uyur. Mən. Çox maraqlısı bunlardır ki, Azərbaycana gələndə heç biri uymur bu qanun. Amma Elvin, iş ondadır ki,
biz özümüz istəmirik nəyisə. Bax, bu günləri biz nəyisə deyişmiyiz. Bax, bizim keçidlərimiz var da. Biz keçiddə bir də görürsən, qız keçir. Keçiddə də. Elə yavaş keçir ki, sən o keçiddən normal tez keçməlisin. Yəni, demirəm, qaça-qaça. Amma özü əsəblə keçir ki, bir dənə siqnal vurarsa, Furanın elə nədir? İndi düşəsən orada ona ağır söz deyəsən, deyəcək ki, belə. Amma bu keçid, insanlar bir də görəcək, keçid olmayan yerdən keçir. Məlidir ki, axı, sürücü gözləyir. Bəs sürücü də gözləyir, arxada da bəs tıxac yaranır. Biraz insanlar bir-biri ilə, baxın, aqressiya var. Maşını olmayan maşını olana aqressiya eləyir. Bahalı maşını sürən, ucuz maşını aqressiya eləyir, sıxır onu. Ya da bir gün kamaz gəlir, başlayır adamı sıxmağa. Sən mənə ara sıxırsın, mənim maşınımı vursun, sən 10 dənə gələk kamaz verəsən mənə. Dünənləri yol gedirəm, bir dənə qardaş görürəm, sıxır mənim maşınlar. Bilirəm ki, maşının özünü döyürəm. Deyirəm, qardaş, sıxdın, ey mənə. Deyir ki, yox, deyir, sıxmadım, deyirəm, vırarsan, sonra bax, mənimki indi sığorta aldı. Deyir, bundan məndə evdə 3 dənədir. Allah. Ay, Allah, vur, 3 dənədirsə, onda vurur yəni mənə. Yəni, bizdə biraz o yorğana görə ayaq uzatmaq yoxdur, Şəblən maşını almışdı, 3 gün, 1 gün orta iradımı bildirdim. Oturur o Bentley-sinə, bütün günü video çəkir, nə kəmər bağlayır ki, Bentley-də çəkir, hindi eləmir. Deyirəm, 3-4 övə ilişdə dedim ki, cərimə yazın, dedim yazın. Niyə? Çünki bağlamırsansa, sənə baxırlar axı, 1 milyon izləyicim var. Deyirəm, Şəblən takmırsa biz niyə taxaq? Ona görə bu olmalıdır, filmlərimizdə də var. Məncə bugün tək bundan biz bu haqda danışmayacaq. Gəlin, reklamlara bağlanaq azad. Gəlin, onları reklamlara bağlanaq, hələ maraqlı söhbətlərimiz olacaq və mən istəyirəm ki, Dövlət Yol Polisinin mətbuat xidmətinin rəisi olan Vaqif mənimi efirə bağlayacaq. Görüm, Mənzurənin nə qədər radarı var. Sağ olsun, 100.5 FM qazandırdı. Bax, paltarları paltaryan maşın yuyacaq, evləri də tostoranla təmizləyəcəksən. Daha sənə nə iş qalır, mən bilmirəm də. Mənə də o iş qalır ki, mən də notebookda qaynanamın gözünə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz də multivitamini dinləyin ki, bu hədiyələri siz də qazanasınız. Sınalım gəlinimin. Sen Ezrail'la çilin yavaş oynarım.
Səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən umduğum tək məhəbbətdir Uman yerdən inciyənlər bilirsən Bəlkə səni sevmək qəbahətdir Bilirəm axı sən də məni sevirsən Səndən umduğum tək məhəbbətdir Uman yerdən küsərlər. Küsmü sən Uman yerdən? Bu deyib inciyə. Uman yerdən küsərlər. Mən iş yazıqcam, Uman yerim olub ki. Elə yazıqcam. Sən Uman yerini yalnız şahiqdir, deyil mi? Yox, heç o da mənim xətrimə dəyir hərdən. O da ailə qurandan başı qarışır. Neyini yedir? Subay qalır sənin toylarına görə. Yox, e. Ben neyini yedir? Bəli, tək toy deyil axı. Bəzi işlərim də olur. Ay, Mənzur, sən dalınca danışırlar ki, güyə ki, bu qədər bax qazanırsan, maşallah, özü və kismət. Mən yazdım, mən qazandım. 10 minə toyu getmirəm, 5 minə toyu getmirəm. Hə, 1000 matı gelirsin toya. Mən, hə? 1000 matı gelirsin toya. Fərqi yoxdur, axır nə olur olsun. Mən, kimi arxalanım, mən gedim, baha gedim, mən ayda bir dənə toya gedim, kimi arxalanım. Bax, deyirlər ki, bax, gör nə deyirlər. Mən sən deyirlər deyim. Səni deyirlər. Deyirlər ki, anası da öz yanındadır. Qızını da köçürdüb, yəni ki, indi evladını köçürdüb. O deyib, özü deyib, bir boğazıdır. Yəni ki, xərcləmir, yığır brilliantları satdır evi. Neyin istə onları yığırsın? Allahın dostu, yox, mən bacılarımıza da kömək eləyirəm də. Eləyirsən? Hə, mən bacımın yoldaşı biri rəhmətə gedib. Baba məlum, o xırıq. Uşaqlar qalıb belə. Sonra o biri bacım da biraz imkanları yaxşı deyil, əri xəstədir. Mən Allahın dostu, mən qazandığımı yemirəm ki, mən kömək eləyirəm onlara. Eləyirsən. Əslində mənə elə gəlir ki, birinci evin içi olmalıdır, sonra çörü olmalıdır. Amma, baba mənim, mən bir söz deyim sizə. Bəzi qohumlara kömək eləmək lazımdır, mən şəxsən eləmirəm. Yəni, 10 il bundan qabaq, məni heç qohumlar, o necə bir söz var, heç tanımırdılar, tanıyırdılar, heç evlər gedmirdim, heç mənə Bir kim onlar kimi birinci mənə çağırmaqdır. Toy olur mənə çağırmaqdır. Xəstə olur mənə zəng vurur. Başıma dönür. Mən elə gəlir ki, baxacağım insan kim olmalıdır? İlk öncə atam, anam Almanyadadır, anam, bacılarım, bibim, bir dənə bibim varsa oldu. Bir də indi ola bilər ki, kimsə... Mən dayı, əmimin bibisinin əvəsi, bibimin... Həm nəsildə kökdə, yəni ümumiyyətlə də, nəsildə kökdə bir insana... Allah bir insana, o nəsildə kökdə bir insana ruzi verir. Onu ya tanınır, ya həkim olur, ya nə biləm, imkanı yaxşı olur. Yəni, o... Olursan nəsinin axsaq qalır. İstər qadın, istər kişi, amma yəni çalışmalısan ki, istərsəniz umurlar da səndən. Yəni, o mümkün deyil, Mənzura xanım demişkən, mümkün deyil, eləməsən, yəni... Eləməsən mümkün deyil. Mütləq eləməlisən. Tarix bəyin sözündə... Ey, biraz ye, biraz ye. Biraz da qulu. Qulu, qulu. Bəli, qulu olursan. Quluna çevirirsən. Nəslin qulu. Mən üzr istəyirəm. Tarix bəyin başqa bir söz deyirdi. Yəni, birinci evin içi, sonra çölü. Birinci ana, bacı, qardaş, öz ailəm. Sonra da imkan çıxsa qoha məqrəbə. Elədir, orası elədir. Allah hamısına can sağ olun. Elvin, axırıncı çıxışlarım Facebookda, Instagramda, sosial şəbəkələrdə var ki, etirazını bildirirsən və bu normaldır. Çünki bugün bunu sən deməsən, o deməsə, bu deməsə, cavanlar üçün. Mən demirəm, sən dur indi sənətkarlara etirazını bildir, amma elə sənətləri var ki, biz onlara etirazımızı bildiririk. Şəxsən, mən bildirirəm və onlar bilir ki, mən özü onlara bildirirəm. Baxın, ən böyük qalibiyyətim odur ki, mən sənətkarın adını çəkmirəm, amma dediyim ünvana gedir çatır və orada mənə xəbər gəlir. Niyə bunu edirəm? Birincisi, ona görə edirəm ki, bu ölümlü, itimli dünyadır. Heç kim bilmir ki, sabah necə öləcək, harada öləcək, neyinəyəcək. Səhvi hamımız var. Səhvsiz yalnız peyğəmbərlərimizdir. Allah Teala bilmir ki, kim harada səhv görüb, kim harada düzdür. Bunu müğənni heç bilə bilməz. Müğənni bu ölkədə insanların taliyini, müqəddəratını həll edən ən axırıncı adam ola bilər. İfası ilə sevdirə bilər, qəlbində ola bilər. Amma müğənni nə xalqın yolunun göstəricisi ola bilər, nə mənada göstəricisi ola bilər. Müğənninin fanatları ola bilər ki, onun sözü ilə gedərlər. Məsələn üçün, baxın, Türkiyədə, mən bu yaxınlarda oradaydım, dedilər ki, hətta seçkilərdə belə müğənnilər rol oynayır. Niyə? Çünki onlar öz fanatlarına hansısa bir məsəl üçün fikirlər bildirirlər. Yəni, aparıcı qüvvələr. Fikirlərini öz arxasında gəlir. Amma, Səidə Sultan demişkən, o Ərdəmirə yazdı ki, müğənnilər nümunədir, müğənni nümunədir ifası ilə.
Şəxsi həyatından nümunə götürməyin özü üçün. Yaxşılarından götürün. Pislərindən götürüb, gedin atılınızdan, anınızdan nümunə götürün. Düz demirəm? Düz, düz. Sən niyə baxsa bir müğənniz soyunub, yazıb onu ki, vay, vay, mənim balalarım bundan nə götürsün? Ay, sənin balaların səndən götürsün. Gedib başqasından niyə götürməlidir ki, Elvin? Yaxşısını götürsün də, Elvin. Yəni ki, Elvin, yox, yaxşısını da istəmirəm, sən yaxşısan. Amma ərə getməmsə, sənlər nə götürsünlər, gedib oxusunlar. Sən yaxşısan, bax. Neyini midalan yox, ərə getməmsə. Nə yaşı var, nə yaşı var? Yox, ey, mənzurə. Bax, pis döyürsən, ibrət götürüləsən. Yəni ki, abrundan, hayondan. Amma bu yandan səndən niyə ibrət götürürsünüz? Evdə qala-qala qızla da yox, plasinə dönürsən birdən-birə. Buyur, Elvin. İradlar bildirirsən bu show biznesdə olmağından bağlı. İradlar, belə deyim də, sənin sözün olmasın. Yəni, hər insana irad bildirmək olmaz. Adı üstündə də. Bu insan sənətkarısı, bu insanın şəxsiyyəti, özü. Yəni, danışığını bilirsə, ona irad bildirməyə dəyməz. Amma elə insanlar var ki, başından böyük çox danışırlar. Kimlər də onlar, Elvin? Son vaxtlar, məsələn, son dönəmlərdə, məsələn, bir neçə ifaçılar var ki, bu yeni ulduz ifaçıları haqqında nəsə bir şey... Niyam Salami, məsəl üçün, onu düz ifadə edəm. Amma sonra Niyam Salami söylədi ki, mən siz yeni ulduzlar haqqında deyil, lab yeni çıxmış ifaçılar haqqında... Benim Niyam Salami köyünə ulduzdur, benim Niyam Salami Rəşid Beybutovdur, yoxsa Eyyub Yaqubovdur, Niyam Salami deyilə 5-6 ildə gündəmdir, lab olur olsun. Bir gün ifaçısı olsun və yaxud illərin ifaçısı olsun, ümumiyyətlə, heç kim heç kimi təhqir eləmək, ümumiyyətlə, tənqid eləmək. Yəni, bu qardaş bu mahnılarla sevilir, Allah kömək olsun. Yəni, bu insan belə sevilir. Mən öz mahnılarla sevilirəm, bu da məni qanil. Amma elə insanlar var ki, baxırsan nə danışığı, nə duruşu, nə qeymi, bayağılıq tək ifadə olmur, bayağılıq danışıqda da olur. İnsan var ki, çıxır efirdə, ağzına gələni danışır, mütləq şəkildə bir nəfər ona cavab verməlidir. Verməsən, elə bilər ki, hər şey belə bunu deyilir kimi. Arzuxan, düzdürmü ki, cavab vermək mütləq lazımdır? Yeri gələndə bəli. Deyirlər, atalar misal var, susmaq qızıldırsa. Yox. Yox, danışmaq qızıldırsa, susmaq. Yox, danışmaq gümüşdürsə, susmaq qızıldır. Amma yeri gələndə... Amma susanda da deyir, qorxursan da, hə? Susanda, amma bəzən qorxmursan, öz, belə deyim də, o... Əxlağını gözləyirsən, tərbiyəni gözləyirsən, amma bəzən yeri gələndə susmamalısan, deməlisən ki, bu belə deyil, belədir. Amma nəyi xoşlayıram? Mən baxıram efirdən ilə, niyə səni çox istəyirəm? Elə yeri gələndə, elə deyirsən açıq formada, belə qorxmadan, deyirsən, mənim ürəyimə yax kimi yayılır. Niyə qorxalım? Biz azad ölkədə yaşayırıq. Mən niyə necəyim bu qədər öldürəcəyim? Azı açıq şəkildə deyirsən, bildirirsən ki, sən bunu belə elədin, belə oldu. Sən bunu belə eləməsəydin, belə olmazdı. Elə qəşək açıq şəkildə deyirsən, o mənim ürəyimə yax kimi yayılır. Hatta evdəkilər də ləzzət alır onun. Çox sağ ol, açıqlamalar verdi ki, show biznesin bəzi müğənniləri çox pisdilər, həyat tərzləri ibrətamiz deyil. Elə bil ki, 12 ildir Akşın oturmuşdu evdə, birdən-birə buna dedilər ki, gəl bu missiya sənindir. Və buna heç kim, yəni sizlərdən, gözdə olanlardan, sən, Arzu xanım və bir çoxları var, heç kim danışmadı. Heç kim danışmadı. Bəlkə o sözü də gündəmə təzədən gəlmək üçün elə bir söz attı ki, desinlər ki, cavablanmalı, cavab verilməlidir. Aha, Akşin var həyatda, bəlkə ona görə aynıq. Cavab verdiyin adam ola bilər, ümumiyyətlə sənin səviyyəndə bir insandır. Ona cavab verərsən, özün səviyyədən düşərsən. Bəli. Ümumiyyətlə, uşaqlar, yəni bir şey üzülsünəmə, yəni dostlar. Son illərdə bizim bu aləmdə belə deyildi, ümumiyyətlə, incəsənət aləmində balans çox pozulub, həddindən artıq çox pozulub. Mən bu yaxınlarda Gənclər İdman Nazirinin bir tədbirində idim, bizim dəyərli bəstəkarımız Eldar Mansurovla bir aradaydıq. Bu insan həqiqətən də mənə söylədi ki, mən ümumiyyətcə sənətdən çox küsmüşəm. Yəni, o qədər insanları görürəm efirdə, o qədər belə lüzumsuz aranjımanlar, o qədər... Ola sizə bir söz deyim. Mən buradan, siz Eldar müəllimin adını çəksiniz də, istər bizim böyük sənətkarımız Rasim Balayev olsun, istər bir çoxlar olsun. Baxın, biz efir olaraq hər bir sənətkarın qapımız açıqdır və hətta o istəsə belə biz onu gedib özünü evdən gətirib səhər saat 9-da Xəzərimizin imkanları genişdir. Maşınla təmin edib gətirə bilər efirə. Bu günləri Rasim Balayev illərlə efirə çıxmırdı və birdən-birə Rasim müəllim efirlərin bəzilərini çıxmaq istədi və orada elə açıqlamaları verdi ki, məncə Rasim müəllim peşman oldu ki, o yerlərə açıqlamalar verdi. Çünki elə pis yerə yozdular ki, Rasim müəllimdən istifadə eləməyə başladılar, onu başladılar layihələrə salmağa, nə bilim nə. Amma anlamadılar ki, bunu niyə bir il bundan qabaq eləmirsiniz, indi elədiniz ki?
Hindi bizim yadımıza niye bu düşüb? Bundan qabaq elə Fuad Poladov gəlir rəhmətə gedəydi ki biz ona veriş həsr eləyəydik burada. Sağlığında gəlsinlər də niyə gəlmirlər? Gələndə də sənətkarlar tək Rasim Əlimlə söhbət getmir. Şərt qoyur. Xalq qarşısında bir verişə tək gəlmək istəyirəm. Ay başıva dönüm, mən səninlə tək ilə gedə evdə oturaqlanır. İki saat mən səninlə sənətin haqqında qoy dostların sənə danışsın. Yox, mən filan kəs istəmirəm, özüm istəyirəm. Bunlar yaxşı şey deyil. Tolik, önəmli olan efirə çıxmaq deyil, valla. Nə də önəmli olan? Önəmli olan... Facebookda cavab verməkdir. Yox. Önəmli olan bugünkü gündə musiqimiz yaxşı olsun. Bugün musiqimiz çox mükəmməl səviyyədə olsa, yaxşı musiqilər səslənsə, heç Eldar müəllimin efirə çıxmağa ehtiyacı yox. Otur, ürəyi rahat ol. Mahnını götürməyə. Sənin bayaq mahnın bizim bəstəkarlarımızdan yaxşıdır. Yox, əstəğfurullah. Yox, yəni ki, mən gedirəm bəstəkardama, görürəm ki, bu mahnı nə qədər adam lirika oxuyar. Bunlar nə qədər lirika yazırlar. Disko nə qədə olar? Balans. Gəlin biz Arzudan bir ifa alaq, olar mı? Nə ifa eləyəcəksin, Arzuxan? Valla bilmirəm, indi nə versən? Nə versən? Ekskluziv ikisi olmalı idi. Bugün biri olacaq, hələ ekskluziv döyür. Bu ekskluziv döyür, hə Azad? Bu ekskluziv deyil, amma ikisi olacaq idi. Birini başqa verişdə saxlayıb, 100% əybi yoxdur. Buyurun, sevilən ifalarından biri gəlsin, sonra söhbətlərimizi davam edəcək. Buyurun. Söhbət gəzir, leyli olmuşam.
Şey mahnının sözleri var ki yalvarırım gel kimin mahnısıdır bu? Tarih Bey bu deməli alim var. Hə. Alim Gəncəlinin o zamanlar biraz Alim Gəncəli ifa eləyib bu mahnını, bu musiqini və sonra mən sevdim, bəyəndim bu mahnını, oxudum və burada görürsüz bizim çox yaxşı sənətkarımız gözəl, səmimi dostumuz, gözəl insan Elman Namazoğlu ifa edib. Çox sağ olsun, ürəyini qoyub, var olsun, barmaqları var olsun, təşəkkürümü bildirirəm. Allah və aranjmanda Ruslan Səfəroğlu, təbii ki. Də heç də dair, Ruslan maşallah bugün nəbzini götürüb. Və əslində bu yaxşı bir şeydir, hə Elvin? Ki bu günləri, amma eyni, yenə... Bayaq, mən Zürə xanımla onu söhbət edirdik. Ruslan dostumuzdur, o mən o xətirini çox istəyirəm. Son illərdə, bu son bir ildə nədənsə eyni tərs, eyni aranjmanlı musiqilər xanım müğənnilərə, xanım müğənnilərinə söhbət gedir. Ruslanda problem yoxdur ya. Gedənlər o tərz mahnı istəyir. Məsələn, Şəbnəm Tovuzunun bir mahnısı vardı, adı yadında deyil. Ondan sonra silsilə olaraq... Xəstəyəm, xəstəliyə düşdülər. Hamısı xəstəliyə. Ondan sonra iki... Eyni, özü də elə bir şəkildə təqdim edirlər. Epidemiya yayıldı. Özü də elə bir şəkildə təqdim edirlər ki, sanki bir roman soxuyur bu adam burada. Amma bax, Ruslanın gözəl bir bəstələri var ki, hansı ki, Respublikamızın xalq artistləri, Gülyaz Gülyana oxuyub, İlhamə Quliyeva rəhmətli, Suna xanım Vəliyevanın sözlərinə ifalar var. Yəni ki, Nisa xanım Qasımova var. Amma hamı gedir ki, Şəbnəm trendə düşüb, mən də trendə düşüb, o mahnının xəstə olum. Ruslanın haqqına girmək olmasın, Ruslan çox yaxşı musiqiçidir. Amma... Ruslanda yenə deyirəm, problem yoxdur. Bu, onun yanına gedənlərdə də problem. Ki, filan kəsim hansı kimi yazmanı. Elvin qardaşımın sözünə tam şərikəm. Gedirlər, mən Ruslanla uşaqlıq dostuyum. Bir yerdəyik. Ruslanın gözəl bəstələri var. Məsəl üçün, Gülyana xanım, mənim əziz dostum, mən bu ömrü elə belə yaşadım. Sözlər Mahiyyə xanımın sözləridir. Onu da minisun vermirəm mənim. Çox dəyərli sözlər və dəyərli musiqin. Amma neyini ki, gedən elə Ruslanın yanına gedir ki, mənə Şəbnəm stilli, mənə obrisi stilli. Bax, Ruslan qalır elə. Mən Ruslandan bir mahnı istəmişdim qızım üçün. Deməli, bax, 3-4 gün bundan öncə getdim, Ruslanın yanında oldum. Haradasa mən ona demişdim, bir il bundan qabaq ki, mən qızım üçün bir mahnı istəyirəm, onun ad gününə ifa eləyim də. Çünki mən o qədər deyir ki, mama, sən hər kəs üçün mahnı, amma mənim üçün oxumursan bir mahnı. Ayyəllə. Deməli... Biz papa oxumazsın mama ilə mahnıda, yox. Hə, bəlkə onu duyət oxuduq. Yazıq papa. Hə, amma onu duyət oxuyacaq qızımız üçün. İnanırsınız, Tarif, onu belə ora qoydum, mən Allaha and olsun ağladım. O qədər yaxşı sözlər, o qədər gözəl ona bir melodiya bəstələyibdir. İnşallah, indi bilməm, qızım yuxudan durub, yoxsa durmuyub. Mən istəyirəm ki, o sürpriz olsun, bu ailəm durdur, da ad günüdür. Fabir onu oxuyacaq, seksimiz bizimizə gəlir. İnşallah, Xəzərə gəlirlər, çünki verişlərimiz həm maraqlıdır, həm də sponsorlar görürlər ki, təqdimat da onların ürəyincədir. Çünki biz hər zaman öz tərəfdaşlarımızla onlara da vaxt ayırmalıyıq. Ona görə mən istəyirəm, verişimizin baş sponsoru neçə il, məndən qabaqdır ilə verişim baş sponsoru olan Femina Xəz Dəri Qəriyyəsindən danışım ki, 20 ildən artırılır ki, Azərbaycan xalqına xidmət edir. Xanımları da hər il öz ekskluziv malları ilə sevindirir. Çünki Avropa və Asiya ölkələrində biliriz ki, sərgilər keçirilir və Feminanın peşəkar komandası gedir ora və helə xəzlər gətirir ki, başqa brend olan, Azərbaycanın brend olan xəz və dəri geyimlərində onları görməyəcəyiz. Qiymətləri çox münasibdir. Baxmayın ki, yay aylarıdır. 2020-ci ilin kolleksiyaları gətirilib oradadır. Bəylərimiz də bilsin ki, regionumuzun ən böyük
xəz və dəri qalereyasıdır. Femina və ən əsasındakı bəylərimiz də orada istənilən xəz və dəri geyimləri seçə bilərlər. Çünki Femina yaraşır hər bir xanıma ilə bəyin özlərə. Verişimizin xüsusi sponsoru isə Kratos ailəvi restorandır ki, açılan gündən Bakıya gələn turistlərin və Bakı sakinlərinin sevimli məkanı olub. Çünki Kratosun mükəmməl akustikası, dizaynı, xidməti, mətbəxtdə söz ola bilməz. Çünki Avropa Asiya ölkələrinin, Azərbaycan və Avropa mətbəxtinin ən ləzzətli yeməklərini peşəkar aşbazlar orada hazırlayır və sizin xidmətimizə verir. Bizim ümumi zalımızda hər gün axşam şov proqram var. Orada oxumursan, şov proqram. Oxuyursan, ala. Dünən Nurlan idi, bugün Elvin Abdullayev də Kratosun səhnəsində çıxış edir. Siz də ümumi zalımızda ad gün uşaqlarımızın, nə bilim, tədbirlərini orada keçirdə bilərsiniz. Masalarda rezerv üçün 055-206-0805, 050-555-80-80 nömrəsində zəng vurmağımız yetər. Mbavudumuz isə bu kampaniyamızı hələ davam edir ki, indi al, 2 aydan sonra ödə və ya indi al, toydan sonra ödə. 55 filialımız var, əziz valideynlər, əziz ailə sahibləri. 55 filialımızda birinə gedirsiniz, 20-si Bakıda da 35-si bölgələrimizdədir. İstədiyimiz yumuşaq, yataq, qonaq, mətbəx, uşaq mebili seçirsiniz. Yerindəcə faizsiz kredit də alırsınız, çatdırılma, quraşdırılma pulsuz və 2 aydan sonra hissə-hissə ödəməyə başlayırsınız. Biləsiniz ki, hal-hazırda yeni dizaynlı mebillərimiz də gəlib. Ona görə mütləqdəki Mbavuda baş çəkin. Çünki evimizi gözəlləşdirmək və bəzəmək o qədər çətin işləyir. Yetər ki, 55 filialımızdan birinə gedə bilərsiniz. 126-ya zəng vurun, ətraflı məlumatı öyrənin. Qaraca. Qaracada bilirsiniz ki, Xalqlar Dostluğu metrosunun yanında Məhəmməd Adi küçəsi 18-7-də yerləşən Qaraca filialımızda kampaniyamız davam edir. Bir nəfərlik yataq dəstə alınır 1 ədəd, 2 nəfərlik yataq dəstə alınır 2 ədəd sintifon yastıq hədiyə olunacaq. Əgər siz oradan gedib 400 azayınlıq alışveriş edəcəksinizsə, sizə üstündə 1 nəfərlik yorğan hədiyə verəcəklər. 600 manatlıq əgər alışveriş etsəz, 2 nəfərlik yorğanı hədiyə edəcəklər və biləsi ki, Qaracanın malları çox keyfiyyətlidir, çünki Türkiyənin ən tanınmış brendlərindəndir. Bax belə, növbəti sponsorumuz isə bizim Dünya Göz Xəstəxanasıdır ki, Türkiyənin qürurudur. Türkiyənin bütün ilçələrində, hər yerində var. Azərbaycanımızın da ən mərkəzində, yəni Bayraq Meydanı üzbəüz Dünya Göz Xəstəxanamız sizin 7 gün 24 saat fəaliyyət göstərir. Katarakta və çəpgözlük əməliyyatları Azərbaycanın ən ucuz və Türkiyə uzman həkimlərinə 1090 manatdır. Eksimer lazer əməliyyatı Pereko üsulu ilə bir gözə 545 manat. Ayelastik üsulu ilə 900 manatdır. Biləsiniz ki, Türkiyənin tanınmış professorlarının yanına burada müayənəyə gedməyi 80 manat, uzman həkimlərin müayənəsi 40 manatdır. VIP palatalarımızda var ki, əməliyyatdan sonra siz orada əyləşəcəksiniz və biləsiniz ki, peşəkar komanda sizin xidmətinizdə duracaq. 012-404-44-69 nömrəsində zəng vuraraq bütün məlumatları ala bilərsiniz. Elmira xanım Mustafayeva isə bilirsiniz ki, 8 ildən artıqdır ki, Azərbaycanın fəaliyyət göstərir və öz işləri ilə göz önündədir. Bu günləri həkim olmaq olar, amma həkimin nəyi olmalıdır? Həkimin vizit kartı, onun gördüyü istər əməliyyatlar, istər elədiyi işlər. 52 yaşında bir xanım 31 ildən sonra, baxın, 31 ildən sonra ana oldu. Baş sağ əli sənin baş və mənzurə. Bax, 52 yaş, amma sən cavansan, xanımın 52 yaşı var idi, ailə qurandan 31 ildə evladı olmurdu, 31 ildən sonra Allah ona 2 evlad verdi. Bir oğlan, bir qız, özüm əməliyyatına getdim, baxın. Yəni, biləsiniz ki, Elnura xanım Mustafayeva da dillə döyür, işləndi qarşımızda. İlk öncə Allah, sonraki peşəkar həkimlərin səyi nəticəsində 055-636-2040 nömrəsində zəng vurun və sonsuzluğa son qoyun. Patron tumları isə 4D texnologiyası ilə hazırlanır. Qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzu dadlı patron tumlarıdır ki, bizim bilirsiniz ki, tərtərimizdə yerləşir bizim o simiçka fabrikamız və bunun bir çox növləri var. Qara tumlar var, təmizlənmiş tumlar var, suxarilər var ki, hər cürə dadı inandı. Bunların özəlliyi obursu tumlardan nədir? Təzəliyi ona görə qalır ki, çünki qablamada saxlama müddəti cəmi 3 aydır və ona görə siz o patron tumlarına çıxdıyarkən təzəliyini, dadını da hiss edirsiniz. Bax belə, Fərəh Xalça isə sizin yay boyunca istirahətinizi evinizdə oturub rahat-rahat istər hər şey daxilə arda-arda gedən verişlərimizə baxmağa və istər yumuşaq mebillərimizin evinizdəsə peşəkar komanda ilə gəlib yuyurlar, pərdələrimizi yuyurlar, qurudurlar, ütlüyürlər, asırlar, qədim xalçalar,
İpək xalçalar və dəri xalçaların xüsusi şəkildə yuyulması, heç bir zədələnməməsi, rənglərin qarışdırılmaması 100% təminat verir. 90 da yox, ha? Düz 100% təminat verir. Bugün zəng vurursunuz 012 511 1212-yə və ya 511 1221-ə, gəlib aparırlar, 2 gündən sonra xalçalarınızı gətirib eləyirlər, təhvil verirlər və ya xalçanızı göstərmək istəyirsiniz ki, qədim xalçadır. WhatsApp nömrəsi 051 663 55 55-ə göndərirsiniz. Orada da həmən sizə cavab verirlər. Yeni Şəfəq Tədris Mərkəzi isə bilərsiniz ki, Qaraqarayev metrosu yaxınlığında Biləcəli, Lökbatan, Ələt qəsəbəsində yaşayan valideynlərin nəzərinə çatdırır ki, 10 iyula qədər yay endirimləri var. 5 fən cəmi 150 manat. Yəni 5 fən hərəsi 30 manatdan evladınız sizin gedib peşəkar təcrübəli müəllimlər tərəfindən biliklərə sahib olacaq və əgər siz heç bir imtihan vermədən Türkiyədə ali təhsil almaq istəyirsinizsə, Yeni Şəfəq Tədris Mərkəzi Qaraqarayev filialında diplomlar 100% tanınır. Gedirsiniz, orada sizə şərtləri deyirlər və evladlarımız Türkiyədəki ali məktəblərə inşallah da ki, qəbul olacaqlar. Ona görə telefon nömrəsi 0, məsəl üçün Qaraqarayev 012-571-98-30 055-471-98-30-dur. Kontaktonda isə ayın 5-i, yəni sabah, birisi gün, 6-sı, 7-si. Axşam bazarı kampaniyası var ki, cəmi 3 gün Xırdalanda, Heydər Əliyev mərkəzinin qarşısında, İnşaatçılar metrosunun çıxışında və sahil filialında, yəni sahil metrosunun qarşısında kampaniyamız var ki, səhər saat 10-dan axşam saat 22-yə qədər istənilən nağda alışverişdə 60%-ə qədər endirim, üstündə endirim olan malları isə 2 dəfə deyil, 3 dəfə faizsiz kreditlə ödəmə imkanına sahib olacaqsınız. Bax, bu endirimli kampaniyanın fürsətlərini qaçırmayın, çünki kontaktomda hədsiz imkanlar var. Ulduz 60-60-da zəng vurun və bütün məlumatı öyrənin. Bina ticarət mərkəzində yerləşən elit sırası var ki, hansı ki valideynləri, xanımları, bəyləri bilirsiniz ki, şəhərimizin bəzi dükkanlarında var ki, qiymətlər çox bahadır. Amma gedirsiniz elit sırasına, 7-ci sıradadır, 120 dükkan fəaliyyət göstərir. Bu dükkanda hər şey var. Qadınlarımız üçün ziyafət geyimləri, bəylərimiz üçün kostümlar, evlatlarımız üçün geyimlər, çantalar, eynəklər. Bir sözlə, 120 dükkanda hər şey elə bir o elit sırasından alacaqsınız. Qiymətləri də sizi çox təcrübələndirəcək, çünki Bakıdakı dükkanların qiyməti ilə 50%-ə qədər fərq var ki, orada məsəl üçün 50 manatlıq şey şəhərdə 100 manatdır. Kondisionerli də var ki, rahat-rahat səhərin-səhərin gedib alış-verişinizi edəcəksiniz. Gülistan limanatları. Göstərin bizim süfrəmizdəki Gülistan limanatlarını. Bax, yeni qablamada gəlib Gülistan limanatları ki, süfrəmizin bəzəyi olacaq. Hər bir çeşiddə var və ən əsasındakı dadı da var. Niyə? Çünki 420 metr dərinlikdən çıxan mineral sularla zənginləşib. Alman texnologiyası ilə hazırlanır. Heç bir rəng boya qatısı yoxdur və ən əsasındakı təbii gilə meyvələrdən hazırlanır və hətta bu butulkalar da öz zavodumuzda istehsal olunur və sizlərin süfrələrini bütün marketlərdən alıb düzə bilərsiniz. Çünki yayda ən əsasında ki, mənim sevdiyim tarxun limanatlardır Gürcüstandan. Xanımların hər zaman tərcih etdiyi tozlar, yəni paltar yuyan tozlar olmalıdır ki, birincisi nə? Bütün paltar yuyan markalarında istifadə olunsun, qiyməti çox münasib olsun və keyfiyyatlı olsun. Ezel yücü tozları Türkiyə istehsalıdır, üçü birindədir. Həm ləkə çıxardıcıdır, həm paltar yuyan, yəni paraşokda, yəni yücü tozudur, həm də paltarlarda gözəl iyilər verir. Bundan əlavə evimizin təmizlikçisi, yəni ki, kafeləri təmizləmək, parketləri yumaq, pəncərələri silmək üçün M-Pak bizim növlərimiz var ki, təmizləyici növlər bunların da qiymətləri çox münasibdir və ən əsasında ki, keyfiyyətlidir. Fərid Qaralov da bilərsiniz ki, bizim sponsor və dəstəkçimizdir. Sponsor deyəndə həkimlər öz işlərini təqdim edirlər. Fərid Qaralov, deməli, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının nevrocərrahiyyə, nevroz oldum səninlə danışırsan. Fərid müəllimə deyəcəm, dilimi kəssin biraz sənin. Bək danışırsan. Məhli uşağın oğlu Fərid müəllim. Xahiş edin, bunun beynini bir yoxluyun, görün, başı xarabısı gəlməsin. Bir də belə olmasın. Deməli belə, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının nevrocərrahi şöbəsinin müdiri olan tibb üzrə fəlsəfə doktoru uzman Fərid müəllim Qaralov bütün sinir sistemləri ilə bağlı əməliyyatları həyata keçirir. Baxın, fəqərə arası disk, yəni el arasında qrija deyirlər. Bunların 2 santı var, 3 santı var, 4 santı var. Fərid müəllimin yanına heç düşünmədən gedin. Çünki niyə? Çünki öz əməliyyatlarına dair bu boyda şöbənin müdiri olmağına görə yox azad keçə bilmərəm.
Deməli, fəqərə kanalının daralması, fəqərə travmaları, damar patologiyası, əllərdə keymə. Hərdən birdən deyirsiniz ki, əlim keyir. Bu nədir? Bu damarlarda ya sinir sistemidir, ya da qan dövranının olmamağıdır. Mütləq də peşəkar həkimə gedin. Çünki yalandan deyirlər ki, əlim keyirsə gedir evi yoxlatdır. Ürək pritşumdur, bu əldir. Ona görə də bax, elə Fərid doktorun yanına yazılırsınız və sizin bütün baş beyin və onurğa şişləri də var ki, peşəkarların yanına gedin. Buradan durub tanımadığınız yerə gedin. Baxın, Azərbaycan tipində çox sevilən və çox təcrübəli həkimlərimiz var. O pisləri qoyun qırağa. 051-330-0077. Təşəkkürümü bildirirəm bütün sponsorlarımıza. Bugün isə bizim gözəl sənətkarımız, Respublikamızın xalq artisti, səhnəmizdə dəfələrlə Leyli obrazını icra edən və sevdiyim xanəndələrdən biridir. Nəzakət xanım Teymurovanın bugün doğum günüdür. Mənim də verilişimdə oldu, şərəf verdi mənə. Nəzakət xanım, mən sizi təbrik edirəm indi dostlarımız deyəcək. Allah sizə can sağlığı versin. Hər zaman ifalarınızla, hər zaman gözəl musiqilərinizlə xalqımızı sevindirəsiniz. Buyurun, sizinlə təbrikiniz varsa, Nəzakət xanımı təbrik edə bilərsiniz. Həmişə gözəl qalsın inşallah. Necə ki, gözəldir. Amin, amin. Allah səsinə qüvvət versin. Həmişə belə xanım xatın gözəl qalsın Teymurova. Bax, kadrlarda gördünüz, Nəzakət xanım tək gəlmişdi. Amma inanın ki, Nəzakət xanım 8-dən buradaydı. Bütün ansambl ilə, bütün verişi canlı ifa elədi. Amma bura gəlirlər, baxın, bura gəlirlər, sənətkardırlar, adları da var. Gəlir buradan fonoqramı qoyur, amma deyir, tək olum, təriflə mənim. Təriflə məniyə, yağı süt belə çörəyin üstündə də bu, səni cəmaat tərifləsin. Mən səni yetə, bax, mən səni tanıyıram ki, səni nə qədər tərifləmiyorlardır. Yəni, əndazəsi var. Yağın, deyir, ziyanı yoxdur, amma çoxu da ziyandır da. Yəni, yağı qaşı, deyir, master mini sportçur. Bəlim? Hər şey ölçüsündə gözəldir. Arzuxan, bu camiyada dostluğuz var. Ne yoxdur ki? Dostsuz insan mı olar? Var. Var mı dostluğuz? Əlbəttə var. Amma, baxın, bu cam... Yox, Mənzura xanım... İndi Mənzurə xanım burada olmasaydı, soruşsa edim ki, dostluğunuz var, deyəcəkdi, yoxumdur. Yəni, yoxdur. Yox, dost, lab yaxından dost deyilik. Sadəcə, lab yaxından buraxmamış. Sən ona görə evdə qalmışsın. Sən buna görə evdə qalmışsın. Qız sənə deyir ki, biz dostuq. Yox, sən sonra suallar verirsən də, ona görə qorxumdan deyirəm ki, birdən bunun deyərsən nə sirri var, nə var, mən onu bilmərəm. Dost sirri biri olur axı dostun. Ona görə mən də deyirəm ki, birdən elə sual verirsən, mən arzu barədə mən bilmərəm. Sonra sən deyirsən, nə tər dostsan ki, bilmirsən. Ona görə deyirəm ki... Sən kiməsə sirrivi deyirsən, mən elə biləm, sən öləndirirsən. Mənim sirrim var ki, mən yazığın. Elə sirrim ki, sirrim olsun. Çoxlu sirrim olsun, amma sirrim yoxdur. Nə qədər toyda müxərini döyüblər bölgələrimizdə. Sən ən yaxın dostumu döyüblər elə. Allah. Mənim ən yaxın dostumu döyüblər. Bəli, toyda döyüblər. Adın yaza bilərsən bura? Yazmaram, çünki səndən söz çıxır olsa. Demərəm, yox, demərəm, bax. Deyərəm, veriş bitəndə deyərəm. Həmin adam elə bil, o adamın evində qalmışdı. Pilləkandan düşəndə də onun əri gəldi, onu döydü, vurdu. Tələdi. Mənim... Qadın idi. Bəli. Mənim yaxın dostum qadın müğənnidir. Onun evində əri olur, başqa kişi qalır. Yox, yox. Yəni, onlar ona kömək eləyib də vaxtında. Aha. Bu da gəlib toya, bunu saymayıb, görüb toydadır, salam da verməyib. Kişi də durub o qadını döyüb. Kişi də pilləkanda gəlib bu gedəndə, pilləkanda qırğın düşüb. Bu Bakıda olub, yoxsa bölgələrimizdə? Bakı şəhərində. Kişi bunu plakanda görüb, deyib nəyimizə turşular. Yox, məsələn, görürəyən ki, sən bizə niyə salam vermirsən də? Sən mənim evimdə çörək kəsmirsən, mən sənə kömək eləmişəm, neynəmişəm, ya dediklərini deyirəm. Bir eşitdik ki, pilləkəndə... Mənim yaxın dostlarım var ki, onların təsizə attığımı bir-iki nəfər də onlar döyürdə. Bax, görürsən, onda qıraqdan mən elə biləm o sənin dostunda. Ona görə bax, suallar buradan çıxır. Deyərsən, arzunun filan işi, deyərəm, ay Allah, bilmirəm, bu nətər sənin yaxın dostunda. Baba, sizin dostlarımız var, demişsiniz ki, sənin dəfə. Mənim dostlarım musikçilərdən... Nə dedi qulağına, deyin, mənə tez edin. Qulağına nə dedi? Necə eşid Biz nəfəsdən danışırıq. Mənim dostlarım çoxdur. Keçən verilişdə də dedim ki, Gülyana xanım, Gülyaz xanım, böyük sənətkarımız Nisə Qasımova. Amma Mənzurənin özü də mənim dostumdur. İllərin dostuyur. Mənzurə özdə özünü sevdirən bir dostdur. Həmi səsi sənəti öz yerindədir, gözəlliyi öz yerindədir. Amma xasiyyət, xarakter
Çok güzel bir karakter hanım. Elvin dostun var mı? Yani bak Yeni Ulduz bitti. Yeni Ulduz'da bir yerde ilerlediğin dostlarım var. Ondan sonra o dostluklar devam etti mi yoksa? İlhame Qasımova. Amerika'daydı. Kısaca aynı girmesi New York'a gidiliş, her şey dahilinden çekilişi. Orada çekilecek yolları. Ayaz Qasımova dostumdu. Lətfe Soyuz dostumdu. Çok da dostlarım çoktu. Yani sirrimi bölüşecek dostlarım çoktu bu alemde. Bak Lətfe Soyuz'dan söhbət düşündüm. Şimdi Arzu Xanım'a bu sualı vermeyeceğim. Aileli hanımdı. Mənzuraya niye veririm? Çünkü ailesi olmayana göre beyler ona jestler edilir. Lətfe Soyuz dedi ki, benim evime deyir, kafım döyüldü, güller de gelir. Hediye gelirim, telefon, ne bileyim, ne. Hamısını dala qaytaram. Çünkü bilmirəm kimden gelir bu. Kapısını ardan tanıyır o. Yox, tanıma tapmaq olar. Bugün mən istesem, yoxsa nereye gel? Bir tane taksiye verirsen 20 manat, deyirsən bu müğənniş adlı evinden çıkanda, bunun dalıyacaksın, git gör artık. Müğənniləri bu dəqiqə, elə Instagram'da da tapmaq olur evlerinden, adreslerinden. Yox, bu dəqiqə bizim o əvvəl MTN deyirdiler. İndi biz özümüz işləyirik devlətə. Hara gedirik, tağ edirik ki, buradayız. Axtarmaq lazımdır, gəlin də kulağınızı. Maşallah, yuxarı o boyda pek göndermişim. Her şey yukarı o boyda pek göndermiş. Yani her şey aslında. Ona göre Mənzura olup mu ki kafım döyülüp anın açıp abala kimdi? Ay kız bu nedir buna gül koyublar? Görüb bir güldən satdı. Rayondan hədə göndəriblər paypuş. Qoyundan satdı. Yalandan durun deyim mənə gül, nə. Hə, göndəriblər. Sənə maşın satdı, hədiyyə eləməyiblər. Göndərib, ərik göndəriblər, sağ olsunlar, təşəkkür edirəm. Yolu bilirsən kim göndərib. Hə, bilirəm. Mən deyirəm ki, sənin xoşuna gəl. Bax toyda oturmusan. Hə. Bir kişi baxıb oradan deyib canı yansın bu Mənzurənin. Bəlkə mən ona üz verməsəm o mənim qapıma gəlməz və heç gül də göndərməz. Əsas bu sifətdir. Gərək ona üz göstərəsən ki. Mənzurə salfetkada telefon nömrəsi gəlib mi sənə? Necə? Salfetkada telefon nömrəsi gəlib mi? Bəli, gəlib elə orada da cırıb atmışam. Bu nə adətdir? O gün toya gəlmişəm, görün məni salfetkada uzadır afisə. O qədər. Görürəm qardaş mən tərləməmişəm. Deyir o xanımı, deyirəm məsəl paştalyonsa da, gedə apar görüm o qənniyə məsə. O işlər olur. Bu nə işlərdir? Amma ki toyda oturup salfetkeyle nömrə göndərir. Mədəniyyətsizlik. Ama ben... Adı mədəniyyətsizlik. Bu bilirsən niyə görədi? Bu deməkdir ki, 500 dənə müğənni varsa, onun 400-ü yaxşıdır. O 100-ü var ki, o salfetkalarla nömrə paylayan, onların badına 400-ümüz də gedir. Ümumiyyətlə, müğənni yaxşı oldu, olmadı. Yəni, ümumiyyətlə, bir kişi xeylağı qadına qarşı nəsə bir fikri varsa, yaxınlaşıb sivil şəkildə fikrini bildirə bilər. Ay salfetkaya yaz, ay nə bilin, dəsmala yaz. Bir dəqiqə, cəmaat toya gəlir, kiminəsə tanış olsun. Yox, o barı, Ucu fırladıram ki, görəsən o mahnını. Yəni biz hansı zamanədə yaşadırıq, salfetkada nömrə öndürürük. Mən müğənni olan, mən salfetkada müğənni, Allah haqqı nömrə verərlər. Açaram, deyərəm ki, 050 məsəl üçün, filan filan nömrənin sahibi. Təşəkkür edirəm bu nömrəsi. Əgər onun qovu məqləbəsi varsa, qırğın salaram orada. Bizə, məncə... Bu sənin qeyrətin nə? Yox, mən, bax, xanımlar da olar ki, onu verəndə deyir, çırıb atmışam. O bırçırıb atıb ikinci dəfə onu görənini heç biri eləməyəcək. Amma xanım var ki, görür elə bir əldən çıxıb, deyil, qardaş, bir dəqiqə bura gəl, salfetkaya başqa kağız ver, mən də nömrəmi yazım ki, oxuya bilsin. Götürür, onu göndərir. Valla insanlar var, mənə elə yanımdan keçəndə deyiblər, pa, həmişə elə belə gözəl olasın, yəni ki, heç kimə fikir vermirsən də, sənin də bir düşən vaxtın olacaq, keçir. Sənin xoşuma gəlib, vermirsən, sinovu qabağa Heç şayqı davaya salmışsan toyda. Şayqı deyən görüm. Belə yox. Amma belə həm. Belə yox, amma belə həm. Deyən görüm şayqı. Yox. Bir dəfə bizi gec buraxırdılar toydan. Onda bilmədim, şayiq nəsə spor eləyirdi, onu bilmədim. Elə bir ki, saat 12 idi, 12-dən sonra deyirdilər 1 saatda. Niyə sən 12-də toydan gedirsən? Yox, yəni ki, o... O jir söz danışıqdan gecərdə, toy 2 saat gəlmirsənsə... Aa, o başqa məsələ. O danışıb getirməlisə, yox, artıq oxusun, artıq oxusun. Onda deyəsən, nəsə bir az mübahisələr düşmüşdü. O da içməyə xəbərim yox idi. Arzu xan, bax, yoldaşınızla toya gedirsiniz də. Bəzi insanlar yoldaşınızın olduğunu bilməyə bilərlər. Yazıq efirə çıxarmışsın, heç onunla belə danışaq da. Instagramda görürəm onu. Bir dəfə istəyirəm, duet oxu oynar. Gəlin, oxuyun bir yerdə. Maraqlı olar, valla. Oxuyacaq, amma söz verdin ki, dəvət eləyəcəm də. Bəli, söz verirəm. Oxuyur. Mən nəyə demək istəyirəm? Olub mu ki, bilmədən, bax, insan bilmir. Toyda gəlirsə, yaxınlaşır, tez gəlb, ya, bura gəlir, görürüm, hara gedirsən, gör, qaqan nə qayıracaq indi, bayra. Yəni, olub mu ki, istər-istəməz bu abu havaya düşmüşsünüz?
Bax, mən bir şey deyim. Ümumiyyətlə, fərqi etməz hansı sənətdə olursan ol. Əgər çölə çıxırsansa, hər şeyi gözə almalısan. Hər şey ola bilər. Yəni, gözə almalısan. Bilir ki, mən sənətçiyəm. Söz də deyə bilərlər. Bilirsiniz, insanlar fərqlidir. Durub gedib ki, məsələn, ağıl öyrədəsi deyilsən ki, yəni, ağıllı ol. Fərqlidir də, 500 min nəfər insan olur. Gələr, kimsə nəsə deyə. Qoy sən yerimə danışım. Toyda olmuşam, Arzu gülünə toydum. Kişi yazıq elə, ancaq aparaturanın yanında, bu səhniyə çıxanda, oranı düzəldir, buranı düzəldir. Lijbi, bu qızın qaşqabağı tökülməsin. Valla, onun bunun üstünə nəsə, barda görmüşəm, ona baxma, buna mı onun başı, belə yerə tiki, oxu günə, belə kişilər var. Yox, ümumiyyətlə, mən sərbəstəm. Amma ki, o qədər sərbəst. Yəni, ona verib o sərbəst deyir. O arzuya da inanır və bilir ki, arzun canında o yoxdur. O kişi verib ona sərbəst deyir. Yeni mahnı indi oxuyacaqsın, yeni də bəstəsi sənindir, yoxsa? Bəstə musiqi, bəstə musiqi mənə, söz musiqi mənə aiddir. Aranjman Eyyub Yahiyev. Yeni bir mahnımdır. İnşallah təəssüratlar yaxşını görək. Amma televiziya məkanında ilk dəfə bizim verilişdə oxuyur. Buyursun, xeyirli olsun. Bu deyilə qoyun trendlərə düşənlərdən olsun. Buyurun. Sevirəm ey həyat, birini sevdiyimi bilin. Aşıqəm ey dünya, o bilir dəli kimi sevdiyimi. Hər kəsə danışım bu sevgimdən. Dinləyin hekayəmi rica edirəm. Dünya boyda sevgimdən xəbəri yoxdur. Dəli kimi aşıqəm öz Leylimə. Hər kəsə danışın bu sevgimdən. Dinləyin hekayəmi rica edirəm. Dünya boyda sevgimdən xəbəri yoxdur. Dəli kimi aşıqəm öz Leylimə. Bakı bizi izləsin, şəkilləri bilgə paylaşan Instagram titrəsin. Bugün hər kəs alışacaq, nə gözəl cütlüydü onlar. Tamı bir ağızdan deyəcək, xoşbəxtliyə layiqdi onlar. Yaşayanlar bilər, sirri yalnız bundadır, iki aşık sevməlilər. Hər kəsə danışın bu sevgidən, dinləyin hekayəmi rica edirəm. Dünya boyda sevgimdən xəbər yoxdur, dəli kimi aşıqəm öz Leylimə. Bakı bizi izləsin, şəkilləri bilgə paylaşan Instagram titrəsin. Bugün hər kəs alışacaq, nə gözəl cütlüydü onlar. Tamı bir ağızdan deyəcək, xoşbəxtliyə layiqdi onlar. Mənə sevgilim, Bakı bizi izləsin, şəkilləri bilgə paylaşa, Instagram titrəsin. Hamı bir ağızdan deyəcək, xoşbəxtliyə layiqdi onlar.
Sağ olsun 100.5 FM kazandırdı. Bak paltarları paltaryan maşın yuyacak. Evleri de tostlarla temizleyeceksin. Daha sana ne iş kalır ben bilmiyorum de. Mene de iş kalır ki mene de notebookta kaynanamı gözüne girmeye için tatlı gibi resepler aktarım. Hafta içi 5 gün. Saat 8'den 11'e kimi. Siz de multivitamini dinleyin ki bu hediyeleri siz de kazanırsınız. Sınalım gelmemin. Kimse benim derdimi sevmese bilmez. İşke düşmeyenlerin havası değişmez. Kimse benim derdimi silmese bilmez. İşke düşmeyenlerin havası değişmez. Eşke düşmeyenlerin dil havası değişmez. Hele değişirler ki eşke düşende. Biraz obursundan varlısın tapan gibi havaları iki tekerde, iki beş olur doldururlar, üç edirler odaya göre. Gülnar Hanım, Sultan mikrofonun var, koy yerine. Teşekkür ederim Mahnı'nın sözleri, musikisi Gülnar'ındı. Çok güzel. Bayağıları bir söz işletti Menzure.
O qədər qapandım özümü, dedim ki, dedi, sən ən yaxın dostumu döyüblər. Başqa dedim, mən o müğənin adını çəkməyəcəm xanımda, o mənim hiç o yaxın dostum olmayıb. O mənim verişimə qonaq gəlib gedib, belə ki, deyir, günahkar həmişə çox vaxtı döyüləndə olur. Yəni, niyə bizi tutub yolun ortasında döymürlər, ya da toylara gedirik? Deməli, dilimiz dinc olur, yerimizi bilirik və keçmişimizi danmırıq. Bugün keçmişini danan müğənilər gəlirlər belə... Bunun kimi vururlar təpəsində. Bu keçmişi danmaq nə deməkdir? Mən valla hələ mə heç çatmır ki. Sən dünən olmuşsan, yaxşı olmuşsan. Belə olar. O dəfə oturmuşdum burada, yanımda bir qız vardı. Dedim, o dedi ki, biz Mənzərə xanımla 20 il bundan qabaq tanışdıq. Aa, mən səni tanımadım, necə deyirsən? Ülviyə idi də, Ülviyə. Hə, də tanımadım da onu da. Aa, onu mən uşaqlıqda Lənkəranda görmüşdüm. Firinin yanında, qara biz balaca bir şey. Ay qız, Firi tanımıram, ilk kimdir bəlkə? Fakt tanımadım, nəyi dəyişmiş ki, Ülviyə 20 il bundan qabaq? Onda çıxılı uşaq idi orada, Firin yanında oxuyanda. Onda qocalmışsan sən, canım. Hə? Görürsən ki, mən ondan gözələm. Oh! Sən qəşəndə orada gözəlsən. Sağ ol. Amma əməliyyat elətdirmirsən, demək ki, yox. Burnumu? Üzüvü yığdırmamışsan. Bir kişi müğənilisi var, gedib mənim getdiyim... Burnum üç dəfə əməliyyat olub, yazıq burnum. İndi bu dəfə böyütdülər burnumu, cəmat burnum balacalaşdırır. Mən bilirsən də, hərdən birdən gedib üzümə ilbisat qoyuram. Bir kişi müğənnisi var, adını deməyəcəm. Gedib ora, orada da aparat var da, aparatla üzə baxırlar ki, iğnə vırmışsan, dolğu var, nə var. Kişiyə deyiblər, nə vırdırmışsan, deyib heç nə. Deyib, ay baş olayım, sənin üzündə sap da var. Dartdırmışsan da, botox da vırmışsan, deyib, yox, deyib, bu aparat göstərir axı. Bu zaurun aparatı kimi səs verimli, bu əməli başı göstərir ki, ip var sənin üzündə. Deyib, yaxşı, deyib, sənin üzvə neynəsi idi, alınmazdı. Uşaq, sənin üzvə nə lazımdır, elətdirmirsən onu. Deyib, yox, sizin aparat düz işləmir, çıxıb gəlib. Ay, qardaş, bu aparat göstərir, bunu eləmirsən, həkimi də niyə alır mısın? Valla, düzdür, hər kəs deyir, gözəl, görsənsin. Valla, burnumdan başqa üzvə işin eləməmişim. Bir, üzvə eləməmişsin, amma dartdırmırsan gözümü. Papacanı dartdırmamışım, qıramam dur. Gəlin, vaxtı uzadımı da, mən bayaq söz vermişdim ki, telefon xəttində qoşacaqam, çox sağ olsun, mənim Vaqif müəllimə çox böyük hörmətim var. Baxın, hələ cavab vermir, Azad. Bəs deyin də ki, mənə ki, görürsən ki, Vaqif müəllimə bir dəfə, Anar kişi mənim dostumdur, illərlə tanınmış stilistlərdən biridir. Anarın salonunun qarşısında maşınları saxlamışdır, qeydi qanuni, gəlib başqa şirkət demiş ki, burada bizimdir. Yığdım Vaqif müəllimə bir vətəndaş kimi, durdu özü gəldi ora, yerindəcə. Həll elədi ki, yox, bax, burada siz deyənməlisiniz, burada siz deyənməlisiniz. Yəni, bu insan ictimaiyyətlə əlaqələr deyəndə çox xahiş edir. Baxın, biz bu yaxınlarda metroya getdik. Təşəkkür edirəm metropolitinin bütün rəhbərliyinə. Metropolitinin mətbuat xidməti mənə elə danışdı ki, elə bil ki, 10 illik tanışımdır. Amma bir də görürsən, biz məktəbə zəng vururuq, bir nəyəsə görə. Kiməzə zəng vururuq, özün elə aparır ki, siz bugün bu vəzifədə varsınız, sabah yoxsunuz, belə götürürlər sizi. O müəllimlər var, ay ki, sizin üçün dilmancılıq edirsə, bu heç salam da vermirlər. Amma bu müğənnilər heç efirə də çıxmasın, 10 manata da haradasa gedib oxuyacaqlar. Mən də gedib kimin siyandı, ona görə biraz vəzifə olanda bu kreslo dədövüzün döyür. Bura sizi kim qoyubsa, bir gün sizi bu kreslonun götürəcək. Mən bəzi yerlərə zəng vururam verişə görə, araşdırma aparmaq istəyirəm. Mən veriş, özüm, ha, özdə yığıram. Deyirəm ki, hər vaxt olsun xeyir, Xəzər televiziyasından, özdə buranın nömrəsindən, Əliyev tarixdirsin, narahat edirəm, belə elə. Bir cavab verilir, yox, birisi müəllim indi alaca cavab verə bilmir. Biz sizin nömrəvizi alaq, zəng vuraq. Siz xalqa xidmət eləmək borcundasınız. Ona görə də eləyin. Eləmə söz. Onsuz da görürsünüz, axırını olur eləməyənlərin. Onların gününə düşəcəyiz. Verin bizim saytlarımızın adlarını. Mən fikirləşdim ki, çox sağ ol deyək saytlarımıza, Instagram səhifələrimizə. Çünki onların hamısının adını bir-bir deyə bilmərəm. Burada gördüyünüz bütün səhifələrə təşəkkürümüzü bildirirəm ki, hamısı var, Axşamaz da var, hamısı var burada. Qafqaz İnfo da var, Azxəbər.com. Bütün səhifələr var. Təşəkkür edirəm ki, müğənnilərimizin mahnılarını qoyursunuz. Bizim haqqımızda, verişimiz haqqında yazırsınız. Sizin də əziyyətinizi biz yerə qoymayaq. Allah təala hər birimizə qərəzsiz, doğru məlumat yazmağı qismət edəsin ki, oxucularımız sizi hər zaman dinləsinlər. Bax belə, çox sağ olun. Arzu xan, qızımız, bilmirəm, bu verişdə, bu haqda danışımız yox, oxumaq istəsə, atası icazə verər ona, yəni ola bilər də nəsilliyəcən keçir, səsi varmı? Yoxdur səsi. Heç marağı da yoxdur buna? Yox, qətiyyə marağı da yoxdur, səsi də yoxdur. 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 Yox. Baba mənim, sizdə varmı kimsə ailədə, evlatlarınızdan? Ümumiyyətlə, məndə irsdə var. Mənim babam gözəl xanəndə olub, gözəl aşıq xanəndə olub. Amma evlatlarda hələ ki, heç nə
Buyurun. Mənsurədən dayısı, Mənsurə. Mənim atam da oxuyan olub, onu bilirəm. Oxuyub, babam da oxuyan olub. Bu yaxınlarda gördüm sənin mahnını kim oxuyur, belə qız idi, sən paylaşmışdın. Kim idi o qısa saç qız? Sənin fanatındır yoxsa müğənni kimi? Bacım qızı da. A, oxuyur da, demək. Dəstək olursan mı ona? Olur, tutsun xalalar sənin kimi olaydı, öz qohumlarına dəstək olaydılar hamısı. Sağ olsunlar, gedib oxuyuruq. Melisa. Elvin. İki evladım var. İki oğlum var. İki oğlum var, Allah saxlasın. Allah İkisi də maşallah uşaq danışırlar, yəni onlar nə fikirləşmiş böyüyüb. Nə olacaq düşünürsən böyüyəndə? Düşünmürəm ki, hansısa birinin qarşısına bir nə bilim. Yəni bu peşəni seçmə, bu peşəni seçmə kimi deyimlər söyləyim, amma mənə yer sərbəst olmalılar. Özlərini hansı sahədə görürlərsə görsünlər. Yeri gəlmişkən, kiçik oğlumun bir yaşı tamam olacaq. İnşallah aynı ömrü. Allah bütün balaları saxlasın. Amma böyük oğlumun, belə deyim də, təbii ki, irsən keçir, suluğu çox yaxşıdır. Neçə yaşı? 4 yaşı var. Yəni, hansı tonalistə mən evdə fortepiano çalım, o tonalisti hiss edirəm ki, götürür. Amma öz içimə qalsa, öz ürəyimə qalsa istəməzdim bu sahəyə gəlsin. Özümə qalsa. Niyə? Ən gözəl sənət. Niyə? Bax, bu günləri sən bir xanımla ailə qurmuşsan. Allah sizi xoşbəxt eləsin. Ailəvizdə evlatlarımız var. Arzu xanım da ailə qurub. Babanın da ailəsi var. Siz də kiminsə qızının qapısına gedmişsiniz. Sizin də qapınızda gəliblər. Bu, məcazi mənada deyilən sözdür ki, mən oğluma müğənni qız almaram ya da qızımı müğənni oğlana vermərəm. İşi çətin olduğuna görə. Necə olur ki, sənə bir qız verdilər, xoşbəxtsən, babaya bir qız verdilər, xoşbəxti, arzu gəldi, ailə qurdu, getdi. Bu qədər bizim Elnara Abdullayev özü əri var, evlatları var, hamısı yaxşıdır, toya da gedir. Yəni, niyə fikirləşirsiniz ki, bu olmaz? Yox, mən düşünmürəm. Yox, mən demirəm ki, mənim oğlum getsin, hansısa bir, yəni, ifaçı xanım almasın filan. Qətiyyən, bu fikirlə mən razı deyiləm. İfaçılığın olmasını istəmirsən? İfaçı olmağını istəməzdim. Çünki, ümumiyyətcə, mənim həmişə həvəsim olub daha ciddi sahələrdə də, belə deyim. Yəni, mən sənətçi olmağı heç vaxt arzulamamışam. Sadəcə Allahın qismətidir, gəldim. Öz gücün çatmayanlar. Amma istəyərdim ki, mənim oğlum daha ciddi sahələrdə özünü sınasın. Elvin, mən bilirəm ki, burada oturan qonaqlarımızdan yalnız sən bunu cəsarət edəcəksin. Bugün trendə düşən müğənnilər var. Trendləri görürsən. Bu səni trend qani edir, bu trend səni həyatında nə qədər, bu mahnını oxudun, bunun trend düşməyini işləyirsən mi, yoxsa bu səni maraqlı deyir, səni keyfiyyətli musiqi maraqlıdır? Belə fikirləşirəm ki, trendlə səhnəyə gəlməmişəm, trendlə də səhnədən gedim, amma çox əfsuslar olsun ki, bugün trenddə olan səslənən mahnılar trendə uyğun olmayan mahnılardır. Bu, Azərbaycan xalqının zövqünü formalaşdıran mı? Yəni, bunun statistikası... Bir də ki, Tolik, sən özünü yaxşı bilirsən ki, maşallah, hamızdan yaxşı bilirsən bu sosial şəbəkələri. Süni trendlər də çoxdur. Amma mən açıq-aşqar deyim ki, hal-hazırda trenddə olan mahnılarla mən qətiyyən razı deyiləm. Bugünləri müğənnilərdən çox vaynerlər gündəmdədilər trenddə. Oxuduğu o... Belə vayn deyilən bir şey vardır, yəni mahlıları ilə. Onların, məsəl üçün, dünənləri Nurlan Təhəməzli və Sevinç Sevil də bildirdilər ki, biz onların müğənni kimi qəbul eləmirik, amma onlar oxuyurlar və hətta bəzi toylarda da görürüm, gedirlər, bunu oxuyurlar, cəmatları çağırır. Bu nədir səncə? Çox izlənilir deyə gedirlər, yoxsa insanları maraqdır? Bayaq bir söz işlətdim ki, balans pozulub. Bu balans tək bizim sənətdə deyil, tamaşaçılar arasında da balans pozulub. Kimi yaxşı, kimi keyfiyyətli, kimi keyfiyyətsiz görməyini belə insanlar, tamaşaçılar artıq çaşıblar. Ona görə vaynerlərin, bir neçə vaynerlər var ki, doğrudan da bugün mən açığı görməmişəm toylarda. Yəni, mən apardığım toylarda olmayıblar. Amma sadəcə eşitdiyimə görə gedirlər, amma şəxsən mən öz adımdan deyim ki, çox... Arzu, bu günləri insanlar İnstagramda, sosial şəbəkələrdə o bəzi bayağı deməyib, bəzi mahlıları biz tənqid edəyəndə bizə qarşı çıxırlar və bir ataka deyilən bir şey, hücum gəlir ki, siz nə danışırsınız? Əgər biz xalqıqsa, biz də bunları bəyənirsə, deməli elə bulardır. Amma mənə elə gəlir ki, müğənniləri də kateqoriyalara bölmək lazımdır. Yəni, biz əvvəl bölmürdük, amma mənə elə gəlir necə ki, onun birinci sortu var, ikinci, üçüncü sortu var, çörəyin də varsa, müğənnilərin də təbəqələrə bölünməlidir. Zövqlər müxtəlifdir çünki. Bugün düşünürsünüz belə? Əvvəl bölünürdü, çox üzr istəyirəm. Bölünüyünə görə bilinirdi ki, kimlər hansı kateqoriyadadır. İndi bilinmir. Niyə, mən bilirəm. Mən tədbirlərdən danışıram, yenə də bunu deyirəm, təkrarlayıram. İcra başçılarının elədiyi tədbirləri demirəm. Onlar heç vaxt devlət tədbiri sayılır. Mən devlət tədbirləri görürəm ki, devlətin
Devlet televiziyası çekir onu. Devlet televiziyasından canlı yayımlanır. Bak, bunlarda onları görmürəmsə, onların street trendde nə qədər mahalları varsa, hələ ki deməli onlar ora gəlib çıxmıyorlar. Düz deməli mi? 100%. Bəli, Arzu xanım düz deyiləm mi? Tamamilə doğrudur. Bilirsiniz, elə bir hissə, yəni insanlar əgər o musiqi qulaq asırsa, demək o deyil ki, elə kütlə budur da. Yəni onun da öz dinləyiciləri var, qulaq asır. Mənim öz dinləyicilərim var, Muğamın öz dinləyicisi var, Bəstəkar Mahnısının öz dinləyicisi var. Bilirsiniz, fərqlidir də, fərqlidir. Əgər indi o bugün bir dənə, iki dənə oxuyub, gənclər bir hissə onu bəyənir, onu yəni yaxşı qəbul edir. Bu demək deyil ki, hə, elə budur. Onda biz sizin qızınıza aid olan eksklüziv mahnısını oxuyun, sonra bu vaxtda danışaq ki, əslində danışdınız, dediniz. Hələ mahnı hazır deyil. Aa, indi onu oxumayacaqsınız. İndi nə oxuyursunuz bəs eksklüziv bizə? Eksklüziv sənə qurban olaram. Bunu bu gecə vermişsiz ama bu gecə, o deyir. Sənə qurban olaram var orada. Sənə qurban olaram olmalıdır. Görün ama... yoxdursa orada onu saxlayın onda. Gəlin baba müəllimdən ifa alaq. Baba müəllim var sənə qurban varsa yox elə Arzu xanımın növbəsidir. Qoy Arzu xanım oxusun. İlk olaraq bizim efirdə oxuyursunuz. Yox siz. Sonra bəstəkarından şairindən danışacaq. Buyurun dedi sizə qurban deyir Arzu xanım. Qəşəy mahnıdır. Bir iki dəli olaram, sənə qurban olaram. Bu doğrudan da mahnının sözləri əslində dilə yatımlı olmalıdır, düzdürmü? Elvin. Bəli, yəni yatımlı olmalıdır ki, o sözlər ümumiyyətlə son vaxtlarda
bir kuplet, mətin, bir də nəqarət, təkrar səslənir. Çünki bizim tamaşaçı çox vaxt yaddaşlarda saxlaya bilmir həmin mahnının sözlərini. Məsələn, son Röya son günlərdə mənə sevgilimdən danış. Yox, sən kimin belə sevgilisi var? Məsələn, çox ürək yatımlı bir sözdür. Həmən o mahnının sözləri və musiqisi insanların dilindən düşmür. Ona görə sözlər daha önəm kəsir. Mənzurə, axır vaxtlar oxulan ifalarda, mahnılardan, hansı ki, bax, gedərkən qulaq asırsan, diskə yazdırmışsan, başqa müğənnilərin, ya da eşidəndə deyirsən, vay, vay, bu nə mahnını çevirirsən? Yəni, hansı mahnılar belə ürək yatımlıdır son zamanlar? Çox bilmiş. Valla, mən nə deyim, mən bütün mahnılara qulaq asıram. Yalansa. Necə qulaq asıram? Yəni, qulaq asıb keçirəm. Amma bu lazımdırsa mənə bazam atıram. Hansıdan lazımdır ki, bazı atırsan? Yəni ki, bugün mən toy oxuyuram. Görürəm ki, nə istəyirlər məndən. Mən nəyi bilmirəmsə, o mütləq bazaya köçürdürəm. Arzu Bəsibat demir, bax, bu müğənnilər niyə bir-birinin yaxşısını da pisini də demirlər? Pistir, bax. Demir ki, bu gün... Kimin belə sevgilisi var? Necə qulaq asmaya bilər sən bunu? Ay, qurban olum sizə. Onu demirəm. Yəni, bu dəmi çıxarmam. Bu Mətanət İskəndərinin nə oxuyur peçatdır? Mən nətər Mətanətə qulaq asmaya? Ay, bacı, Instagram işlədirsən. Mətanət Əsədova nə oxuyur son vaxtlar gözəl mahnılar? Mən başqa şey dedim. Bugün təzə ifalardan danışacağım. Onları demə. Təzə ifalara heç mən qulaq asmıram. Heç kimə qulaq asmırsan? Təzə ifalardan demək olar ki, yox. Damlanın, Şəbnəmin, Vəfa Şərifovanın... Təzəd olar, onlar 5-6 ildir. 5-6 il təzəddə bilən, bayaq tonla 20 il deyək ki, sən de 20 ildir. Bu il çıxanları deyirsən, bu il çıxanları. Bu il kim çıxıb ki təzə? Yox, mən nə bilim, mən tanımam, kim çıxıb təzə? Şov biznesdə kim çıxıb ki təzə bu il? Tanıyırsınız Arzu xan. Arzunum, kimin ifalarını beğenirsiniz? İcazə ver, bayağı oxuduğum mahnını deyilməsəm olmaz. Sevincim də onsuzla bildim stili. Sevinc Mansurov adı, sözləri, musiqisi, özü çox yaxşı xanımdır. Yaxşı da şirin nəğmələri var. Salamlayırıq. Aranjmanı da Şakir Şükürovdur. Çox sağ olsunlar, təşəkkür edirəm. Valla, bilirsiniz, mənim zövqümü, ürəyimi nə oxşuyur, könlümü nə oxşuyur, qulağıma nə xoş gəlir, dinləyirəm. Fərqi yoxdur, yəni keçirmirəm, elə xoşuma gəlirsə dinləyirəm. Müğənnilərin ifalarından səsini tanıyırsınız, yoxsa bu günləri bu kompüter eləyib ki, onların səslərini də tanımaq bir çətin olur. Bura gələndə bilirəm ki, bu mahnı sən oxumusam. Mümkün deyil, mən tanımayam. Mümkün deyil? Mümkün deyil. Yəni, məndə belə bir üsluq var. Mənzurə oxuyursa, mən biləm ki, o mənzurədir. Elə muğam ifaçılarımız var ki... Muğamçılarımız var ki... Yaxın səslər var. Yaxın səslər var, onları seçmək olmur. Orası var, amma mən onu da tanıyıram. Elə mi sanalım? Belə bir, məndə bir şey var. Var da suluqlu güclüdür. Üzür istəyirəm. Tarix bəy, axırıncı açıyorum kinosunda belə bir epizod var. Deyir, Kərbəla, şura hökuməti bir topdan, bir topxanadan ibarət deyil. Həqiqətən bu sənətdə də, əgər biz xalqın xidmətində duruqsa, biz mütləq şəkildə xatnəyəsə bir çox şeylər oxumalıyıq. Muğam da oxumalıyıq, təsir da oxumalıyıq, estradlı janrda da oxumalıyıq. Amma bir şey var da, xalq nə istəyirsə deyəndə, mənim aləmimdə mən çalışıram həmişə ümumiyyətcə bu hamıza aiddir. Kütləni öz arxanıza gətirmək lazımdır. Yəni, sən birsən, yəni bir insansan. Sən hər insanın dediyinlə oturub dura bilmərsən. Yəni, biri başqa şey istəyir, biri başqa... Çalışmaq lazımdır ki, kütləni sən öz arxanıza gətir. Kütləni sən arxanıza getsən, mənə elə gəlir ki, bunun axırı yaxşı bir yerə. Bir şey də vurguluyum, bir xırda bir detala. Deməli, musiqiçi toy oxuyan ümumiyyətlə, bütün mahnıları əzbərdir, 5 dənə də dəftər var. Mən görmüşəm, qız olsun, oxuyan oğlan olsun, 5 dənə dəftər toy apar. Amma o şərt deyil ki, onu bütün hamısını əzbərdiyəsən. Səsində bir məlahət olmalıdır ki, sən o mahnını necə oxudun, xalq necə qəbul edir? Dostlar, baxın, baxın, hər bir, yəni, bayaqdan ifaçından danışırsınız, oxuyandan. Yəni, hər şey toyla tamamlanmır, məmarənandır. Əlbəttə ki. Yəni, ay 1-2-3 neçə mahnılar yazın toyda nəyi tələb edirlərsə, onu qulaq asın, gedim oxuyun. İndi elədir. Biz məktəb görmüşük, biz məktəb oxumuşuq. Hər şey toyla tamamlanmır. İndi 5 tələ mahnı yazdırır, gəlir ki, bu anlamadır, bu müğəndidir. Yəni, aparıcılar var ki, 3 tələ mahnı oxuyurlar, fikirlərindən əməkdar artısı almaq keçir. Valla, bilirsiniz, Allah hamısını salamat eləsin, hamısı özümüzünküdür.
məncə. Hamısı bizimkidir. Allah dəyməsin, Allah hamısını salama filəsin. Allah işlərini avan diləsin. Elvin bəy. Qoy oxusunlar. Kim bir oxumaqsın? Kürəyə biz desək oxuma oxumurlar. Yaxşı elir oxuyur. Allah dəyməsin, heç birinə. O səsinə uyğun deyilsə, o qəlbdən gəlmirsə, süzülmürsə, onu öyrənmək. Təbii ki, normal ifaçıdan söhbət gedir. Kimi sevəcək, onu da dinləyəcək, ona da qulaq asacaq. İfaçılıq o demək deyilik. Mütləq şəkildə hansısa bir universiteti bitirəsən, mütləq şəkildə ali savadın olmalı, xeyr, qətiyyən. Bu belə deyil. İnsan var, yəni doğulandan bəri, bu insan fitri istedaddır. Yəni şərt deyil ki, sən sadəcə ali savad ondan ötəridir ki, müəyyən məsəl üçün salfeciyanı biləsən, müəyyən məsul musiqi arasını biləsən. Mən əlbəttə bilirəm. Mən onu bilirəm. Noxtarlıq kollecində müəllimə işləyirəm. Mən muğamları dəstgah oxuya gəlmişəm. Mən elə belə ki, mən bilmirdim toy nədir. Mən heç toy bilmirdim. Mən qısa bir sözdə deyim, Tarix bəy. Mən deməli, uzaqda yaşayanda Arzu Qarabağlıdan danışıram. Mən indi oxuyanıq da, amma efirə də baxırıq, kinoya da baxırıq. Mən bu xanımın ifasını bəyənmişəm. Mən və mənim ailəm, mənim çevirəm. Görmüşəm ki, xalq hansı səsi sevir? Səslə bir dəyər olmalıdır, dəyməlidir qəlbə. O kinoda deyirik, sən elə... Sən sevmirlər deyəsən, baba. Yox, indi mən öz haqımda danışmam. Yox, məni tanıyan tanıyır, üzr istəyir. Sən Arzu xanım haqqında danışırsan. Sən məni tanıyırsan. Özü mənim ətrafımı da bilirsən. Azərbaycana deyir gəlməmişdi. Anam deyirdi ki, bayaq danışır. Yox, həqiqətən belədir. Səsdə ümumiyyətlə bir məlahət olmalı. Baba inciməsin. Bax, reklamlarda deyib ki, anam səni çox istəyir, salamlayıb. Efirdə bunu niyə demirsiniz ki, reklamlara deyirsiniz? Deyirsiniz, pis olar. Yox, niyə deyirsiniz? Elə mən söz arası gəldi deyirəm ki, biz tanış deyildi əslində. Amma burada yaxından şifayı tanıyırdım. Mən yaxşı səsin dəlisiyəm. Sizcə mənzurə yaxşı səsdir ki, onun dərisi olmaq lazımdır. Qəşək səsi var. Səsdə bir yatım olmalıdır. Biz neçələrdir dostuq, mən tanıyırım. Mənzurə çox tanıyır. Mən Şövkət xanımın qabağında oxumuşam. Oxumusan. Hacıbalı Hüseynovun qabağında. Kəsmiş kəsdə oxumuşam. Mircə Hüseyin Seyqanı. Mənə inə bilirdim sən, mənə yarın olacaqsan. Onu Şahnaz Muğamı mənim fondda var. Sən bilirsən də, mən kəsmək kəsdəsinin bu yerini bilirəm. Allah Şahnaz Aşımova can sağlığı versin. Çünki bilirsiniz ki, bir dəfə... Amin, amin, salamlayırıq. Bir dəfə onu oxudum, onun üçün telefonda. Dedi, vay, sən nə qəşəm, belə yanıqlı girdin. Düz o mənim adım. Yəni ki, bax, sən bəxtəvər müğənnilərdənsən. Sən Şövkət Ələkbərova görmürsən. Mənə bir sən nə demişdi? Nə demişdi? Allah rəhmət eləsin. Mənə dedi ki, sən o səsvi pambığın içində saxla. Allahımız and olsun, mən çox gözəl oxuyurdum da. Yəni, mən muğam oxumadım da. Mən janrı dəyişdim. O vaxt çox fikir vermirdilər muğam oxumana. Bayaq çəkdin adını Şahnaz xanım Aşımova. Doğrudan da kəsmək şikəsənin Şahnaz xanım çox mükəmməl ifa edib. Deməyim odur ki, gəlin Arzu xanım bayaqdır ki, hamımız öz millətimizdir. Birimizin qədrini bilək. Şahnaz xanım kimi sənətkarlarımızı vaxtında, anında dəyər vermək lazımdır. Ən gözəl. Yəni, mən demək istəyirəm ki, verişimizin sonuna yaxınlaşdıq. Hər birimizə təşəkkürümü bildirəm. Babadan eksküziv ifa alacaq. Allah təala hər birimizin yolunda dayağımız olsun. Amma haqqı heç vaxt danmayaq. Haqqın dalıca gedir və onu deyək. Bugün kiməsə yaxşı olmaq istəyirik, kiminsə xətrinə deyməmək istəyirik. Amma biz onu dedikcə, onlar özünə ibrət götürdük. Əstəğfurullah, mən özüm də kimdənsə öyrənirəm, nəyisə. Bugün bir səhv söz deyirəmsə, sabah onu başqa cürə deyirəm, səhvi boynuma alıram. Amma çalışaq efirdə olduğumuz kimi görünür. Çünki xalqın gözü doğrudan da son vaxtlar açılıb və yaxşını pistən ayırmağı da bilirlər. Çünki bugün mələk cildində 2 saat gəlib efirdə oturub, sonra gedəndə o toyda həyatsızlıq eləyən ya da efir arxası aparıcılar var ki, həyatsızlıq eləyib və danırlar bunu. Mən nə varamsa oyam. Səhvimlə də mənə qəbul eləmişsiniz. Yanlışımla da Allah sizin hər birinizi var eləsin. Nə yaxşı ki varsınız. Statı dünən eşdim, ürəyim partlayıb. Bəli? Dünən eşdim, ürəyim partlayıb. Dünən ürəyim partlayıb. 5-6 saat. Babadan inşallah bir Allah buyur. Gözəl musiqi. Söz. Söz. Vüsal İbrahimov, musiqi Ruslan Səfərov. Buyurun.
Əziz dostlar, hər şey daxil verilişini izləyə bilməmişsiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.